Əslində vətənlər dəyərli dostlar, çox ciddi hadisələr baş verir Naxçıvanda, bəlkə də Azərbaycanda baş verir, biz hələ mahiyyətini bilmirik. Mən bu günlər sizə müxtəlif mövqeləri təqdim edəcəm. İlk növbədə özümdən başlayacağım. Vaxtilə əsas vətənlər, mən Naxçıvan ziyalılarına, Naxçıvanın sıravi insanlarına bir müraciət eləmişdim. O müraciəti bir də təkrarlayıram. Əziz Naxçıvanlılar, siz bilirsiniz ki, Azərbaycanda hakimiyyətdə son 30 ildə mühüm postlarda təmsil olunma faizinə görə Naxçıvanlılar çoxluq təşkil edir. Bu da o deməkdir ki, son 30 ildə aparılan siyasətin, idarəsiliyin bütün nəticələri bir gün gələcək Naxçıvanlıların belinə yazılacaq. Baxmayaraq ki, Naxçıvandan gələn, əslən Naxçıvanlı olan 5-6 cinayətkar alçaq adama görə Naxçıvanın namuslu ziyalıları, sıravi insanları cavabdehliyi daşımır və cavab verməli deyirlər. Əslində baxsaz, həmin Heydər Əliyevi Naxçıvandan Bakıya bəhbəhlə gətirənlərin arasında Ağdamlılar, Şəkililər, Astaralılar, Barakənlilər, Bakılılar, Zaqatalılar, Sabirabadlılar, Beyləqanlılar gedib ayağının altında qurban kəsirdilər. Pul daşıyırdılar ora. Aydındır mı? Gedib onu gətirirdilər ki, gəl, sənsiz yaşa bilmərik. Elçibəyə bəyənmədik. Elçibəyə yumuşaq adamdır, tərbiyəli adamdır. Bizə zalim adam lazımdır. Elçibəyə humanist adamdır. Bizə qəddar lazımdır. Gəlsin bizim anamızı ağlasın, gətdilər. Ona görə də mən Naxçıvan ziyalılarına və Naxçıvan sıravi insanlarına müraciət edirəm. Qardaşlar, Naxçıvandan çıxan rüşvətxor məmurlara qarşı ilk növbədə siz mübarizə aparmalısınız. Unutmayın, Ayaz Mütəllibovun 14-15 may 92-ci ildə qadişlə işləndə başda yaşayan Naxçıvanların hansı vəziyyətə düşdüyünü unutmayın. Hamınız atıb hər şeyinizi qaçırdınız. Yadınıza gəlir. O şey bir də yaşamayası deyə rəhmətli Afedin Zəllovun sözü olmasın, sizi bitdəməsinlər deyə növbəti hakimiyyətdə çalışın Naxçıvanlar olan rüşvətxorlara, korrupsiyonerlərə qarşı siz öndə gedin bu mübarizədə. Deməli, görürsünüz ki, mən bu çıxışı, dostlar, eləmişəm 11 oktyabr 50 gün bundan qabaq. Orada da deyirəm ki, əvvəllə də dediyim kimi, mən 2018-ci ildən başlayaraq bu efirdən, ondan da qabaq Bakıda yazdığım məqalələrdə bu mövzunu gündəmə gətirmişəm və həmişə təklif eləmişəm ki, hər region öz içindən çıxartdığı rüşvətxorlara qarşı mübarizə aparmalıdır. Niyə? Çünki hər hansı Naxçıvanlı rüşvətxora, korrupsiyonerlərə qarşı bir Bakılı danışsa deyəcəklər ki, bura bax, yerli bazlıq edir, bax, o Naxçıvanlı deyə bunu, o Bakılı deyə onun əleyhini danışır. Ona görə də zəhmət çəkmədi Naxçıvanlılar öz yetirdikləri gədə-güdəyə qarşı mübarizə aparsınlar. Bakılılar öz gədələrinə qarşı mübarizə aparsınlar, Astara, Şəkidə həmçinin. Aydındır mı? Əks təqdirdə düzgün başa düşülməyəcəklər. Sağ olsunlar ki, bizim bu çağırışımıza cavab verdilər, eşidən oldu, duyan oldu və Heydər Oğuz dayanmadan Naxçıvanla bağlı danışdı. Burada danışdıq, müzakirə elədik ki, Naxçıvanda nə baş verir və bu günləri cəmiyyətə göz görəsi elə proseslər gedir ki, cəmiyyət artıq bundan xəbərdardır. Və ümumiyyətlə, sanki bir insanlarda sevinç hissi var ki, nəhayət ki, növbə Naxçıvana da gəlib çatdı, Dövlət Təhlükəsizlik Xidməti Naxçıvana da ayaq bastı və orada gedən proseslər sanki digər məmurlar üçün görk olsun deyə belə bir his var insanlarda ki, artıq əvvəlki kimin olmayacaq, yəni qəddar olmayacaqlar, insanlara qarşı münasibətlər bu qədər saymaz yana olmayacaq. Biləcəklər ki, bunların da bu harınlığının, çox-çox üzr istəyirəm, bu qudurğanlığının bir həddi hüdudu var. Və hər şey də onun üzərindən başlayıb da. Proseslər bir-bir gedir, insanlar sevinir, nəsə gözləyirlər. Amma əslində nəsə böyük, qlobal bir şey gözləməyə dəyərmi? Əvvəla salamlayıram sizi, sizin vasitənizlə bütün Xural TV tamaşaçılarını, siz çox əziyyət çəkən, çox çilə çəkən bir qrupsuz, bir ailəsiniz, bir
o televiziya verilişisiniz, televiziya programısınız, bir redaksiyasınız. Mən istəyərdim ki, buradan yenə Azərbaycan hakimiyyətinə bir daha üzümü tutub deyəm ki, baxın, yüz milyonlarla, milyonlarla təbii ki, pul mənimsəyənlər qalıb qıraqda, yüz milyonlarla, hətta milyardlarla pul mənimsəyənlər xanlıq eləyir Azərbaycanda, at oynadır, 27 ildir çapıb talayır, Naxçıvan kimi bir bölgəni indi tək Naxçıvan çapıb talanılmır, həm də Azərbaycanın digər rayonları çapıb talanılır indi. Mən o milyonları talamayanlardan xahiş edirəm sizdən, Valide xanımın hesabına pul keçirəm. 1 manat, 3 manat, 5 manat, 50 manat, 100 manat, nə qədər bacarırsınız? Mən bilirəm ki, siz talanmırsınız, amma öz halal zəhmətinizdən 3 manat, 10 manat, 15 manat, 20 manat keçirməklə sizin ailə büdcənizə təsir eləməz. Amma Valide xanıma yardım eləmək həm özünün müalicəsi üçün, balasının müalicəsi üçün, həm də bu tərtər işinin araşdırılmasının, lazımı səviyyədə aparılmasını davam etdirmək üçün mütləq maddi dəstək verilməlidir Valide xanıma. Elədiniz mi? Xahiş edirəm, kartınızı götürün pensiya kartınızdan. Pensiya kartınızdan. 3 manat, 5 manat keçirin. Valide xanım hesabından. Lütfən. Üzə çıxan bugün Naxçıvandır, amma sabah Gəncə də olacaq, o biri də olacaq, bu biri də olacaq. Amma onların heç birisi həbs olunmur, onların heç birisi həbsə məruz qalmır. Əvəz Zeynallı hansısa bir o saxta iddiamla həbsə məruz qalır. Mən hesab eləyirəm ki, bu ədalət prinsipinə ziddir, bu ədalət prinsipinə kölgə sala biləcək bir hadisədir, bir haldır. Mən hesab eləyirəm ki, Azərbaycan hakimiyyəti insanların ədalətə olan inamını qırmamaq üçün, sındırmamaq üçün, insanların gələcəyə sevgisini, gələcəyə inamını, gələcəyə o bəslədiyi duyğularını qırmamaq üçün, öldürməmək üçün Əvəz Zeynallını azad eləyib onun yerini elə Vasif Talıbova basmaq lazımdır. Valla, yəni adam darmadağın dağıdır, 100 milyonlarla pul yoxdur. İndi bir dənə məmuru tutub ora basmaqla ay o 136 milyonu o uğurladı. Məmurlar da icraçıdır, deyil mi? Təbii, əlbəttə. Onların heç birisi... Onlar da Vasif Talıbovun əmirlərini icra edirlər. Onların heç birisi əslində o pulların hamısını öz ciblərinə qoymayıb. Qoyduqları da olub. Deyək ki, onun 10%-ni, 20%-ni, indi bilmirəm o dərəcə nədir, o nisbət nədir, amma hər halda onun bir faizi bunlara qalıbdır. Qalanların hamısı Naxçıvan kralına, Naxçıvan xanına, onun övladlarına gedibdir. Siz bilirsiniz, mən bir o rəsimlərini paylaşmışdım onun, onun övladlarının. Əgər tamaşaçılarımız ətraflı məlumat almaq istəyirlərsə, onunla bağlı bizim saat 1-də Xural xəbər buraxılışımız oldu və biz ətraflı olaraq sizə istinadən təbii ki, həmin şəkilləri paylaşdıq. Siz təsəvvür eləyin ki, dünyanın elə bir yeri yoxdur ki, mən bunlar mənim tapdıqlarımdır, tapmadıqlarım var. Dostlar, bu gün bilirsiniz, yəqin Müsavat TV-də də bu məsələ müzakirə olunur, Naxçıvan məsələsi, hörmətli Sevinç Tilman qızı qonağı var idi, Tural bəy. Mən də canlı olaraq o efirə qoşuldum, çox təəssüf ki, mənim telefonumun enerjisi tükəndi, mən fikrimi tamamlaya bilmədim. Sağ olsun Sevinç xanım mənə qoşdu efirə, amma nəsə yoldaydım mən, dərsdən təzə çıxmışdım. Telefonum ölü-öldaydı elə, qutarmışdı, danışa bilmədim, bu barədə danışacaq, verəcəm material mən. Müsavat TV-də nələr baş verdi və mənim məsələlə bağlı, öz mövqeyim var, ətraflı məsələləri biz müzakirə edəcək. Məsələ, mənə baxdım edən bir yoldaş, bir Naxçıvanlı zəng eləmişdi. Mənə deyir, Heydər bəy, siz bir dənə o Rıza Talıbovun bir dənə villasını göstərirsiniz. Halbuki Batuminin yarısından çoxsu Rıza Talıbovundur. Təsəvvür eləyin, Azərbaycandan uğurladıqları, pulların, şəhər salırlar başqa dövlətdə. Pulu aparıb başqa ölkələrə yatırırlar. Özdə tək Batumi deyil, orada digər o Ərəb ölkələri də vardı. Dünyanın ən zəngin ölkələrini aparırlar. Bunlar Azərbaycanın pulu uğurladıqları, Azərbaycandan uğurladıqları pulları aparırlar, oraları yatırırlar. Və mən onları paylaşarkən, Məlahət xanım, mənim diqqətimi bir rəy çəkdi, bir rəy gözməsi daşdı. Nə yazırdı vətəndaş? Vətəndaş yazırdı ki, bu Naxçıvan əhalisidir, Naxçıvan insanıdır. Vətəndaş yazırdı ki, heç olmasa həmən o tikilən binaları aparıb bizə tikdirərdilər, fəhləliyini biz eləyərdik. Və bunu sən aparıbsan, nə bilim, xaricdə özüvə villa tikirsən, özüvə böyük
o oteller tikirsən, o otellərdə heç Naxçıvanlı da işləmir. Nəyin üçün Naxçıvanlı? Mən biz indi belə yerli pərəstlik eləmirik. O niyyətdə deyilik. Deyək bir Azərbaycanlı işləmir. Orada ya erməni bəlkə işləyir, bəlkə orada nə bilim o ərəb işləyir, bəlkə orada nə bilim fərqli millətlərdən işləyir, amma Azərbaycanlı işləmir. Niyə Azərbaycanlı işləmir? Çünki bunlar qorxublar ki, Naxçıvan cəmaatı həmən yerlərin şəkin çəkər, ora bura paylaşar və yaxud onların tikdikləri evlər, onların mənimsədikləri pullar haqqında təfsilatlı bir məlumatlar insanların dodaqlarında dolaşır. Açılırdı. Açılır təbii, əlbəttə. O bu dünyada heç nəyi gizlətmək mümkün deyil. Bu dünyada hər şey ortaya çıxacaq. Bu gün ortaya çıxmasa da 5 gündən sonra ortaya çıxacaq, amma mütləq hər şey ortaya çıxacaq və hər kəs öz oğurladıqlarının, öz haram tikələrinin cəzasını ödəyəcək, öz haram tikələrinin bədəllərini ödəyəcək, özləri ödəməsə belə onların övladları ödəyəcək. Bu günləri Vasif Talıbov öz övladlarını da o cinayətə bulaşdırıb. O övladların hamısı o cinayətin qurbanlarına çevriliblər. Vasif Talıbovun bəlkə də Azərbaycana, Naxçıvana vurduğu ən böyük zərbələrdən biri də öz övladlarının elədiyi zülümdür. Baxın, onlar da bizim övladlarımızdır, onlar da bizim bu xalqın insanlardır. Amma elə bir vəhşi insan yetişdiriblər ki, elə bir gözü doyumsuz, elə bir, nə bilim, özləri belə... elədilər də. Ümumiyyətlə, bəli, uşaqlar ailənin güzgüsüdür, güzgüsüdür, belə deyilik də, düz deyilmə? Bəli. Bunlar da görünür ki, o cür tərbiyəni görüblər, o cür əxlaqı görüblər ki, o cür əxlaqı... Dostlar, mən bəri başdan deyim ki... Vasif Talıbova qarşı münasibət tamamilə yanlışdır. Mənim nöqtə nəzərimdən. Bu danışılanlar var ha. Bunların hamısı mən səhv hesab edirəm. Niyəsin sonra izah edəcəyəm. Amma hələlik bir sual vermək istəyirəm. Hamınıza eləcə də Əlbəyə istərdim ki, verişimizin sonuna qalmış vaxt verəcəm ki, o suara cavab etsin Əlbəy. Çatdıra bilsək bu gün, olmasa sabah sizlərdən bu cavab istəyirəm. Siz olsanız Vasif Talıbovun yerinə nə edərsiniz? Və indiki halda hüzün var, ağıllı başlı, Naxçıvana, Vasif Talıbova özünə, ailəsinə, uşağına, Heydər Oğuzda maşallah neçə vaxtı faktlarla deyir, yıxır, sürüyür və çox şüman ki, bugün sabahda Vasif Talıbova həbs edəcəklər. Siz olsanız Vasif yerə nə edərsiniz? Hələli izləyək Heydər Oğuzu. Axlaqı sahibdirlər. Yoxsa ki, gəncəcək uşaqlar da onlara nə oldu ki, o cür vəhşə, sanki, nə bilim, haradansa buraxıblar, belə aclıqdan çıxıblar, gözləri doymur. Məhəmməd Peyğəmbərin bir sözü var, deyir ki, hər kəs, bütün insanlar müsəlman kimi doğulurlar. Sonra onların valideynləri, onların uşaqlarını istənilən dinlərə və yaxud dinsizliyə yuvarlandırır. İndi onların da uşağı, Vasif Talıbovun da 3 dənə uşağının da uşağı var, biri Bahar xanımdır, biri nə bilim, o Seymurdur, biri Rızadır. Bunların hamısı əslində məsum doğulublar. Bunlar dünyaya gələndə məsum olublar. Amma bu günlər cinayətkardırlar. Bu günlər Naxçıvan cəmaatı, inandırım sizə, Vasif Talıbov hakimiyyətdən geçsə, onlar həbs olunmasa, uzun illər boyu həbsdə yatmasa, o Naxçıvan cəmaatı qalxacaq, onların övladlarını da tikə-tikə-tikəliyəcək. Yəni, eləyəcəklər, bəli. Elə bir zəmin yaradıblar. Bəli, elə... 30 ildir onun üçün zəmin yaradıblar. Çünki zülm eləyib hər kəsə. Bəli. İnanırsınız, bir var insanı həbsxanaya salalar, bir var insanı deyək, qoluna qandal vuralar, bir var insanı o belə deyək, zorla əlindən nəyini salalar, bunlar ondan yetinməyiblər, kifayətlənməyiblər, bunlar insanı təhqir eləyiblər, bunlar insanları... Dostlar, verişi deyəsən, bəyənmirsiniz deyə bizdə problem yaranır. Mən demirəm, məsələ mənə bəyənin. Rəhmətin də o, mən özüm bəyənməm, bilirəm ki, bu eybəzər sifətin nə bu? Zəhlənəsə dökən səsim nəsə yoruram, bunu başa düşürəm mən. Səsimdə də problem yaranır, boğazımda problem yaranır. Amma bəyənin, verilişi bəyənin ki, YouTube-da bunu paylaşdığın daha çox Azərbaycanlı şəxsimizin bu informasiya. Bu belə olmadıqca, yəni kütləvi şəkildə biz xalqı bu prosesə qoşmadıqca heç də düzələsi deyil. 100 dənə Vasif Talıbov olsun, aparın, asın Araz çayının üstündən, Bir narazın sazanları yesin, xeyri yoxdur. Düzəlmədə edəmiyyət. Kütləvi şəkildə xalq özü taliyinə sahib çıxmalıdır. Bunu da yolunca bəyənmə və paylaşımdan keçir. Abunə olmaqdan keçir. Azər filmə yardım eləməkdən keçir, dostlar. Paylaşım və bəyənmə yaddan çıxmasın. Bəyənmə deyəsən çox azdır, lütfən.
Layiqətlərini alçaldıblar. Bunlar insanın Naxçıvan, o boyda Naxçıvan cəmaatını didərgin salıblar Naxçıvandan. Nəyin xətrinə Vasif Talıbov Naxçıvana tam yələnsin deyə. Bunun anlayışına baxın siz Allah. Bunun anlayışı görün nədir? Bu sən Naxçıvanı tamamilə yələndin. Bu torpaq tamamilə sənin oldu. Orada insan yaşamadıqdan sonra o torpaq sənin nəyə lazımdır? Gözlərə doymur. Məlahət xanım, məsələ... Farklı meseleler de var. Açığı ben hesab eləmirəm ki, orada Naxçıvanda aparılan əməliyyatların tək korrupsiyaya karşı mübarizə tərəfi var. O korrupsiyaya karşı mübarizə məsələnin bir tərəfidir. Orada çox ciddi dövlətə karşı xəyanətlərdən söhbət. Mən hesab edirəm ki, Naxçıvanda baş verən hadisələrin korrupsiyaya karşı mübarizəyə heç bir aidiyyatı yoxdur. Bunu mən sizə bir hüquqşuna siyasətçi kimi deyirəm. Təkrar edirəm. Naxçıvanda baş veren hadiselerin korrupsiyaya karşı mübarizeye heç bir aidiyyatı yoxdur. Azerbaycan'da eğer doğrudan da korrupsiyaya karşı mübarizeye aparmaq lazım olsaydı, aparsaydılar, birinci Fuad Ələsgərovdan başlamalıydılar. İkincisi Mehriban Əliyevadan başlamalıydılar. Heydər Fondudan başlamalıydılar. Naxçıvan uzaqdadır. Naxçıvan eksklavdır. Eksklav. Bakı deyil, Bakıya bitişi deyil, Azərbaycan bitişi deyil. Bakıya bitişi rayonlar hamısı korrupsiya içində batır. Orada baş verənlərin korrupsiya aidiyyatı yoxdur. Korrupsiya bir bəhanədir. Orada baş verənlərin Azərbaycan xalqı üçün heç bir aidiyyatı yoxdur. Orada baş verənlər Azərbaycan xalqı üçün edilmir. Naxçıvanlılar üçün edilmir. Demişim axı sizə. Xalqın iştirakı olmadan baş verən istənilən bir dəyişikliyin xalqa yalnız və yalnız ziyanı ola bilər, xeyir ola bilməz. Yalnız ziyanı ola bilər, xeyir ola bilməz heç bir vaxt. Bu günlərdə Naxçıvanda baş verən hadisələr Naxçıvan cəmaatının tələbi ilə baş vermir. Bəlkə gedirində onu açıb ağartmırlar, yəqin ki, Azərbaycan hökuməti bəlkə də açıb ağartmayacaqlar. Amma biz bilirik ki, mən burada bu haqda dəfələrlə yazmışam, biz bilirik ki, orada Vasif Talıbov tamamilə fərqli bir siyasəti yerinə getirib, oradakı Azərbaycan türklərini uzaqlaşdırıb, yerinə başqa yerlərdən kimlərsə gətirib orada yerləşdirmək. Məsələn, Heydər bəy, danışırsa açıq danışaq. PKK-çıları yerləşdirmək istəyib. Kürtlər yerləşdirmək. Bəli, indi kürt mən deməyim, çünki bizim kürtlər bizim qardaşlarımızdır. Yəni, elə kürtlər vardı ki, onlar Azərbaycanın azadlığı uğrunda, Azərbaycanın torpaqları uğrunda bizdən daha çox xidmət göstəriblər, bizdən daha çox can veriblər. Məsələn, Naxçıvanda çox az bir kürt var, amma Naxçıvanın döyüşlərində o kürtlər çox cəsarətlə döyüşüblər. Mən bunların şahidiyəm. Heydər bəy, çox üzr istəyirəm. Yəni, mən az çox mətbuatda olduğum müddətcə Vasif Talıbovun fəaliyyəti də gözümüzün qabağında olur. Mən inanmıram ki də, yəni bu ideoloji baxımdan PKK-çılarla əməkdaşlıq eləyib. İnanın ki, onu da araşdırsalar, çox böyük məbləğdə pullardan gedəcək söhbət. Hə də təbii. Yəni satıblar. Belə deyək, satıblar. Çünki adamın təfəkkürü əgər alverçi təfəkkürüdürsə, fərqi yoxdur. O bu günləri 3 dənə, nə bilim, geyim satacaq və yaxud da vətəni, torpağı satacaq. Təfəkkür alverçi təfəkkürüdürsə, o işlə məşğul olacaq. Yəni ideoloji baxımdan onun inanmıram. Yox, ideoloji baxımdan qoşulubdur. Dərd orasındadır ki, baxın, Naxçıvanın bu günləri hakimiyyətdə təmsil olunanlar, Naxçıvanda hakimiyyətdə olanların heç birisi təmiz türk deyil. Yəni, məsələ, deyək, baş nazirin haradası ermənilərlə qohumluğu var, yəni nənəsi ermənidir, deyək ki. Bütün Azərbaycan ərzində baxsanız bu vəziyyətdədir. Naxçıvan da istisna deyil, dostlar. Mən xarş edirəm, mənim sualımın hamını cavab yazın, lütfən. Sən Vasif Talıbovun yerinə olsan, neyin yersən? Deyəsən, hamı qafiyə oldu, qafiyəsi düz gəldi. Sən Vasif Talıbov olsan, neyin yersən? İndiki aldı. Sənə hüzum edirlər, sənə tutmaq istəyirlər, sənə alçaldırlar, təhqir edirlər, malda mülkünə qoyurlar. Sən neyin yersən belə bir məqamda? Xarş edirəm, hamı fikrin yazsın bura. Və valla seçib elə qoyub da, ümumiyyətlə Naxçıvan Sovet hakimiyyəti illərindən, mən hesab edirəm ki, Vasif Talıbov Sovet hakimiyyətinin yürütdüyü siyasətin davamını yürüdü burada. Sovet hakimiyyəti dövründən Naxçıvanda mütləq ikinci katib, erməni olubdur, erməni. Çünki Naxçıvan, indi deyirlər Naxçıvanın statusu, əslində Naxçıvanın statusu
nədən ibarət idi? Naxçıvan statusuna görə verilməmişdi ki, Naxçıvan qorunsun. Ona görə verilmişdi ki, orada ermənilərlə o azərbaycanlıların müştərək bir dövləti yaradılsın. Bir müddətdən sonra ora ermənilərin əlinə keçsin. Amma iş elə gətirdi ki, ermənilər oradan çıxıb getdilər, zorla yerləşdirilmişdilər. Ora yad insanlar idi, onlar çıxıb getdilər. O siyasət dayandı. Amma biz məsələ baxsaq 1923-cü ilin xəritələrinə, 1923-cü ilin o belə deyək gerblərinə və bayraqlarına o 40-cı illərə qədər, 50-ci illərə qədər o bayraqlar Naxçıvan üzərində dalğalanıbdı. Onun üzərində Azərbaycan dilində və erməni dilində Naxçıvan Muxtar Sovet Sosialist Respublikası yazılıb. Yəni iki dildə yazılıb. Bir erməni dil, Azərbaycan dilində, yuxarıda Azərbaycan dilində yazılıb, aşağıda da erməni dilində yazılıb. Bunlar təsadüfi deyildi. Bu onu göstərir ki, Naxçıvanda əslində o müştərək bir toplumdan ibarət bir dövlət qurmaq istəyiblər. Zaten Naxçıvana verilən status onunla bağlıdır. Naxçıvana verilən statusun o belə anklavlığa dəxli yoxdur. Hansı anklava status verirlər? Status Naxçıvan anklav deyil dostlar. Heydər bəy görünür o hüquqi baxımdan o məsələlərə fikir verməyibdi. Anklav başqa şeydir. Naxçıvan eksklavdır. Anklav ona deyirlər ki, bir dövlətə məxsus olan hər hansı torpaq sahəsi başqa bir dövlətin ərazisində yerləşir. Yəni, başqa dövlətin belə deyək, torpaqlarından tam əhatə olunur. Məsələn, Naxçıvan Kərkikəndi. Kərkikənd anklavdır. Naxçıvana aid Azərbaycana, amma Ermənistan torpaqları tərəfindən əhatələnmişdir. Və yaxud da bizim Qazax rayon tərəfdən bizim 7 kəndimiz var orada. Onlar anklavdır. Bizimdir, lakin olan ərazisindədir. Naxçıvan eksklavdır. Eksklav bir dövlətə məxsus olan, lakin fiziki olaraq ondan kənarda olub, müxtəlif dövlətlərlə sərhədlənən əraziyə deyirlər. Naxçıvan anklav deyil. Naxçıvanın bir baxın görür, İranın sərhədli var, Türkiyənin sərhədli var, Ermənistanın sərhədli var. O anklav deyil, anklav başqa şeydir. Bunlar adətən... Əli bəy, nəsə demək istəyirsiniz? Sizin mikrofonunuz bağlı deyəsən. Naxçıvanın statusu ilə bağlı mən qısaca bir tarixi arayış verim. Yəqin indi bu arada maraqlı olar. 21-ci ildə Naxçıvanla bağlı məsələlər müzakirə olunur Türkiyə və Rusiya arasında. Amma vaxta qədər Azərbaycan komünistləri Naxçıvanı və Zəngəzuru Ermənistana peşkəş vermişdilər. Baxmayaraq ki, Azərbaycan Demokratik Cumhuriyyəti dönəmində Naxçıvan da Zəngəzurda Azərbaycan ərazisi idi. 114 min kvadrat kilometrə daxil idi. Peşkəş vermişdi o deməkdir ki, vaxtın Ərmanov və Bakı komünistləri, Azərbaycan komünistləri yığışıb deyirlər ki, biz ermənilərlə hər hansı bir torpağa görə münaqişə etməyəcəyik. Onlar bizim qardaşlarımızdır. Ona görə bura ərazilər, güya mübahisəli zon ərazilərdir. Biz heç bir iddia falan irəli sürmədən Zəngəzuru və Naxçıvanı Ermənistana bağışlayıb. Belə peşkəş belə olub. Belə bir qərarlar olub. Amma 21-ci il Moskva bir də yox, bu məsələ, Əli bəy, mən sizlə bu məsələdə bir fərqli mövqedəyəm. Heç kəs torpağın peşkəş verməz. Heç kəs torpağın bağışlanmaz. Sadəcə olaraq o dövrdə milli satqınlarımız Moskva ilə bir yerdə fəaliyyət göstərirdilər deyə o qərarları qəbul etmişlər. O qərarda Azərbaycan xalqın iradəsini ifadə eləmirdi ki, kimsə peşkəş verə, xalq da onu qəbul eləyə. Qurban bəy, baskı var idi ona görə. Yo, təbii, baskı var idi və ermənilər əslində deməli sovetlərə o şərtlərlə girməyə, yəni Rus əsarəti o şərtlərlə qəbul etməyə razılaşdılar ki, Naxçıvan və Zəngəzur onlara verilsin. Bu olur. Təbii ki, Moskvadan da... Rusiyasının bu qərar bizimkilərin olmuyor. Bey, bunu deyirsiniz. Bu, biraz ehtiyat olmadı bu şeylərdə. Hələlik Azərbaycan soyadı ilə hansısa sənədin kim tərəfindən imzalanması o demək deyil ki, onların Azərbaycana mövqeyidir. Moskvadır. İmperiya, çar. Bəli, bu tapşırıq Rusiyadan gəlirdi. Amma çox təsir ki, Azərbaycan komünistləri də əslində o satqınlıq olub. O komünistlər də ona razılaşıblar, boyun əyirlər, etiraz etməyiblər. Hə,
Hatta mesela bak bu şeyle bağlı ben bir tarihi de gerçekliği diyeyim ki 46. ilde o Güney Azerbaycan'dan o şeyin demek Rus ordusunun çıkarılmasıyla bağlı Stalin Mirza Fəxrəddin Bağırovla danışanda o ikinci katibi deyir yanında. O iki defa Stalin'den karşı edir ki Mirza Fəxrəddin ki belki çıkartmayalım oradan ordularımızı. Stalin deri yok bize talep edirlər biz çıkmalıyız oradan. Yani o Şəvəri hükümeti az ki Ruslar çıktı sonra da onlar kaçtı yerde kalan insanları İran ordusu geldi, məhv elədi falan. Yani mesela de bir deyək ki, bir tarixi bir faktdır da. İndi Mirza Fəxrəddin Bağırovun o bütün mənfilikləri ilə, nələri ilə yanaşır. Ən azı güneydən Rus ordusunun, Sovet ordusunun çıxarılmaması ilə bağlı. İki dəfə Stalinə ısrarla xahiş edir. Stalinə deyib ki, yox, bizim gücümüz çatan iş deyil. İngilislər bizdən tələb edirlər, biz oradan çıxmalıyıq. İran çünki İngiltərənin nüfuz dairəsidir. Amma nəyi demək istəyirəm? Yəni o heç o səbəb belə ama yeri gelmişken, sonradan ne kadar Azerbaycan torpaqları verilir ha? Onların büyük əksəriyyəti həmin dövrdə Azerbaycan Komünist Partiyasında, Azerbaycanda hakimiyyətdə olan, vəzifədə olan ermənilərin imzası ilə verilir. O da var. Hətta Kərkin ətrafındakı ərazilər də var, ermənilərin imzası ilə verilir. Yaxınlarda mən bir tarixi yazıya rast gəldim, onu sizə sonra ataram bir tanış olarsınız ki, Kərkin ətrafı necə verilib ki, o anklav vəziyyətinə düşür. Siz düz deyirsiniz, anklav odur ki, hər tərəfi digər bir dövlətin, yəni bir dövlətin içində olsun da qısası, başqa bir dövlətin içində olsun. Hə, Naxçıvan statusu ilə bağlı, 21-ci ildə Türkiyə hələ cümhuriyyət deyil, amma mücadilə edir, vuruşur, falan edir, amma həmin dövrdə Ruslarla da bir barışığı, yəni bir sülh müqaviləsi bağlamaq məsələsi var. Moskvada olur, Moskvaya gəlirlər, fevral ayının 26-sından mart ayının 26-sına qədər danışıqlar gedir. Çox ağır, çox çətin danışıqlar gedir. Bu danışıqların da ən ağır hissəsi, ən çətin hissəsi Naxçıvanla bağlıdır. Əslində, həmin vaxtı Ruslar Şərqi Anadolu'dan imtina eləmişdi. Amma eyni zamanda Batumun falanın da Türkiyənin imtina etməsini istəyirdilər ki, o SSR-in tərkibinə qatılsın. Yəni, müəyyən ərazi mübadilələri olmuşdu. Yəni, Ruslar da xeyli ərazidən imtina elədilər o Şərqi Anadolu'dan. Əvəzində də müəyyən dediyim kimi Batumun falanı aldılar. Amma Naxçıvan məsələsində. Naxçıvan artıq həmin vaxtı rəsmi olaraq Ermənistan ərazidir. Türkiyə nümayəndə heyəti israrla məsələ qoyur ki, Naxçıvan Ermənistanın tərkibində ola bilməz. Mart ayının 10-unda, 12-sində, 14-ündə, 16-sına qədər təsəvvür edin ki, 2 gün, 3 gün məhz Naxçıvanla bağlı çox ciddi mübahisələr olur. Birinci o vaxtda bir Naxçıvan əhalisində sorğu edirlər, xalq Türkiyə ilə bir yerdə olmaq istəyir. Türkiyənin nümayəndə heyəti onu deyir ki, Naxçıvanlar Türkiyə ilə bir yerdə olmaq istəyir. Yəni bizim Türkiyənin içərisində olmaq istəyirlər, onu birləşdirir Türkiyə. Ruslar razılaşmır. O vaxtda Rus tərəfindən Çeçerin danışıqlar aparır. Hətta Stalin gəlir bunlarla görüşür Türkiyənin o Böyük Millət Məclisinin nümayəndələri. Hələ cümhuriyyət yoxdur dediyim kimi. Mən nəhayət sonra Türkiyə tərəfi deyir ki, onda Naxçıvan Sovetlərin və Türkiyənin himayəsində müstəqil dövlət olsun. Ona da Ruslar razılaşmır. Və nəhayət sonda Türkiyə tərəfi deyir ki, ya biz bir şərtlə razı olarıq ki, o qalsın orada, o halda ki, o Azərbaycanın tərkib hissəsində olsun. Azərbaycanın tərkib hissəsində muxtar bir qurum kimi razılıq, o yəni Moskva müqabiləsinin üçüncü maddəsində bu göz əksini tapır. Burada muxtar sözü yoxdur. Var, bir muxtar qurum var. Amma muxtar dövlətdən getmiş söhbət. Bax, indiki o Naxçıvanın statusu var. O orada çox... Ali bəy, orada məndə şərt belədir ki, Azərbaycanın tərkibində qalsın, üçüncü tərəfə verməmə şərti ilə. Təbii, təbii, doğrudur, o cürədir. Mən onu indi sizə bir istəsəz, onu bir müqavilə ilə baxıb konkret deyərəm. Çox yaxşı olar. Tarixi sənədləri bilməyimiz dostlar, hava suçumu lazımdır. Adətən bilirsiniz də, bu ermənilər tarixi saxtalaşdırıb özlərindən xəyali bir tarix uydururlar. Deməli, müqavilənin üçüncü maddəsində hər iki tərəfin Naxçıvan əyalətini Azərbaycanın himayəsi altında muxtar ərazi təşkil etməsinə razı olduğunu öz əksini tapmışdır. Muxtar ərazi. Muxtar ərazi fikir verirsiniz, ərazidən söhbət gedir. Yəni o şərtlər ki, Azərbaycan bu himayə haqqını heç bir zaman üçüncü bir dövlətə güzəşdə getməyəcək. Önəmli budur. Önəmli budur. Bəli. Buna görə də kim istəyir istəsin orada Naxçıvanın nə Ermənistanın, nə İranın, nə Rusiyanın işğal etmə şansı yoxdur. Türkiyə var ikən, mümkün olan şey deyil. Bəli, Naxçıvanın indiki statusu məhz Türkiyə tərəfinin israrı ilə təmin olunubdur.
Ve Ali Bey, çok sonuncu sahnede hatırlattınız. Bir de muhtariyet dostla bilirsiniz. Yani masır dünyada muhtariyet adeten milli etnik mensubiyetle bağlı olur. Milli mensubiyetle bağlı olur. Ərazi muhtariyyəti tamam başqa anlayışdır. Bu gün dünyada bizim mesela istər keçmiş əsrlərdə, niçə Rusiyada bizim Azərbaycanda olan muhtariyyət anlayışı tamam başqadır. Yəni bir hər hansı bir etnik qrupa aid olan kampa şəklində yaşayan bir əhali deyək ki, yaşadıkları yerdə məhz başqa etnik qrupa aid olduqlarına görə muhtar, yəni dövlətdən unutar dövlətdən, mərkəzi dövlətdən fərqli bir idarəçilik üsuluna malik olma nəzərdə tutulur. Muxtariyyət budur. Gestirin, bu dəqiqə Rusiyanın tərkibində 85-ə qədər belən subyekt var. Onların arasında muxtariyyətlər də var. Etnik mənsubiyyətinə görədir. Amma Naxçıvan məhz ərazi muxtariyyətinə görə, ərazi kimi nəzərdə tutulubdur ki, Azərbaycanın tərkibində qalmaq şərtindən başka bir dövləti, üçüncü dövlətin himayəsində verilməmək şərti ilə qalır orada. Əks təqdirdə xalq Türkiyəni istəyir. Ona görə də bu günləri indi o məsələ də müzakirə olunur. Birisi də mən 3 il 4 il bundan qabaq dəfələrlə demişəm, yazmışam onu bundan qabaq. Əslində baxsa Azərbaycan Naxçıvanın bu statusunun indiki səviyyəli və yəqin siz də bilirsiniz çatmasında Heydər Əliyevin tamam başqa bir niyyəti var idi. Onun statusunu qaldırmağına tamam başka niyyət güdürdülər. O niyyət də vurdu, dövlətçiliyimizə böyük ziyan vurdu, gətirdi. Mən ona görə bayaqdan sual verirəm ki, acaba siz vasitəli bu oyun yerinə olsa ne niyyətsiniz indiki məqamda? Sonra mən deyəcəm, mən ne niyyətim vasitəli yerində olsam? Heydər Əliyevin əsasən vətənilər böyük bir idarəçilik məktəbi var. Bura demirlər, biz Heydər Əliyevin davamçılarıyıq. Heydər Əliyev məktəbi vasitəli bu tələb edir ki, o üsyan eləsin, Bakıya tabi olmasın. Mən olsam əgər vasitəli bunun yerində, mən tabi olmaram Bakıya bu dəqiqə. Qalxıram, niyə? Heydər Əliyevin məktəbini yetirməsi də axı. Özdə demirlər bunu. Naxçıvanı Heydər Əliyev məhz ağır gündə öz tayfaları üçün belə deyək, ehtiyat aerodrom kimi hazırlamışdılar. Vaxtında Naxçıvanda olan Heydər Əliyev, əlbə yazı gəlir, Ayaz Mütəlifova tabi olmadı. Naxçıvanı çıxatdılar Azərbaycanın tabiçiliyində. Tabi olmadılar. Əfəd etsibəs saymadılar. Dövləti devirdilər. Pütövlükdə Naxçıvandan gəldir aramızı. İndi bu günləri vasitəli bu. Heydər Əliyevin təcrübəsini davam etdirsə necə olar? Şəxsən mən olsam vasitəli yeri tabi olmuram. Deyirəm, sən dədən belə eləməmişdir. Mən də belə şey deyirəm. Sən dədən eləyəndə yaxşıdır, mən elə pis. Bu da dövlətçiliyi vaxtında ayağa atıb tapdalamağın nəticəsi budur. Yaxşıdır ki, bu günləri Azərbaycanda ağlı başında olan bir müxalifət var. Dövlətçilik məsuliyyəti hiss olan xalq və müxalifət formalaşıb artıq. Ona görə xalq hamısı yapışıb Vasifi yaxasından ki, daha təslim ol. İstifa ver, geçir türməyə. Xalq beləmsi olmalıdır. Amma o Heydər Əliyev nədir? Heydər Əliyev Naxçıvanı ayırdı Azərbaycandan. Birinci növbədə Ayaz Mütəlifov tabı olmadı, saymadı mərkəz dövləti. Sonra elçiləri saymadı, tab olmadı. Özü müstəqil getdi, Türkiyədən 100 milyon pul aldı. Özü getdi, İranla görüşəndə prezident kimi getdi oraya, ki, Azərbaycanın prezidentidir. Naxçıvana muxtar dövlət dedi Heydər Əliyev. Bütün bu problemləri yaradan Heydər Əliyevdir. İzləyək görə hələ Heydər Oğuz nə deyir? Ya milli azlığa verirlər, ya din azlığı verirlər, elə deyil mi? Naxçıvanda deməli, hansı dini azlıq var və yaxud hansı milli azlıq var ki, sən bu Naxçıvana gətiribsən, şey, status verirsən və bu gündə ondan dirəşibsən, onu saxlama uğrunda dirəşibsən, nə bilim, Siyavuş Novruzovu çıxardırsan, Siyavuş Novruzov giz-giz danışır, özdə bir danışığı da yox da, güya Naxçıvanın statusunu müdafiə eləyir, deyir ki, biz böyük Ermənistanla həmsəhrətdik də. Çoxmadım, Naxçıvan Sütasun bəyəm Vasif Talbov gətirib ona. Kimdir ki Vasif Talbov? Naxçıvan Sütasun qaldıran, əsrəm vətənilər, vaxtilə ermənilərə də yüksək statusu verən, qaldıran, hüquqlarını artıran Heydər Əliyev olubdur. Bu tarixin fakt deyil, bizalar var. Səbr elə. Axı onun, mənim torpağımdır, mənim bir parçamdır.
Biz yenə də fərqi nədir ki, Azərbaycan torpaqları və yaxud Naxçıvan. Bəli, eyni tabi. Deyilmi? Niyə status? İndi söhbət ondan gəlir. Yəni, status nə lazım? Verəndə biz eyni tərzdə verəcəyik. Müdafiəsi lazımsa ki, sənə müdafiə edəcək. İkinci, əgər yəni deyirlər ki, o statusu verməklə Türkiyəyə bizi müdafiə eləmək hüququ verir. Türkiyəyə bizi müdafiə eləmək hüququnu Şuşa bəyannaməsi də verir. Bəli, əksinə, bəli. Naxçıvanın o indiki statusunu... Əgər lazımdırsa, başqa bir müqavilə də imzalanır. Təbii, təbii, bu, əlbəttə. Bu nədir ki? Buna nə mani olur ki? İndi, Məlahat hanım, belə bir məsələ var. Biz hər bir müqavilə müəyyən dövr üçün bağlanır. Amma onlar bağlananda yazılmır ki, bu müəyyən dövr üçün bağlayırıq. Bu yazır ki, əbədi bağlayırıq. Çünki niyə əbədi deyəndə əslində tarix olaraq əbədiliyi nəzərdə tutmurlar. Əbədi deyəndə onu nəzərdə tuturlar ki, bu müqaviləyə qol çəkən dövlətlər nə qədər yaşayacaqsa, o elə bil... O dövrə qədər keçərlidir. Yəni, müqaviləni tərəflərdən biri pozarsa, məsələn, bu cür demək olar da, müqavilə qüvvədən düşür. Məsələn, biz indi yaşayırıq da, məsələn, yaşayırıq, amma yaşayanda nə deyirik? Deyirik ki, əbədi olaraq mənimdən düşmən oldum. Bu əslində ölənə qədər deməkdir, elə deyil. Məsələn, əbədi olaraq mən ondan düşmən oldum, dünyanın axırına qədər mən ondan düşmən oldum. Bu sözü deyəndə biz nəyi nəzərə tuturuq? Bunu nəzərə tuturuq ki, mən ölənə qədər ondan düşmən oldum. Eyni ilə dövlətlər də müqavilə bağlayanda əbədi olaraq... Yəni, hər kəsin, hər dövlətin öz əbədiyyəti var, öz sonu var. Bu müqavilə keçərlidir deyəndə nəzərdə tuturlar ki, nə qədər ki, bu dövlətin ömrü var, o dövlətin ömrü qədər bu müqaviləndə ömrü var. İndi bunlar dirəşiblər ki, biz o müqaviləni bağlamışıq, o müqavilədə göstərilir ki, bu əbədi olaraq bu status qalmalıdır. Ona qalsa biz o Rusiya ilə, Çar Rusiyası ilə, deyək İran arasında, İran deyəndə o vaxt İran deyildi, o Qazarilər dövləti idi. Qazarilər dövləti arasında bağlanan Türkmənçay və o Gülüstan müqaviləsinə görə Azərbaycan əbədi olaraq Rusiya verilibdi. O... Mən dostlar, öz istəyirəm, deməli, bugün materiel mütədənatı çoxdur. Xoş gördük sizi. Sizcə Naxçıvana gedən proseslər və Azərbaycan... Birincisi, iki. Və nəhayət, indi çağırışda... Siz də vurğuladınız ki, niyə adamlar indi danışmağa başlayır? Bacarıqlı, savadlı kadrlar qoysaydı. Bəs o da o Naxçıvan cəmaatının hamısı. Hazırda Qurban Məmmədov israrla bizə zəng eləyir. Dostlar, deməli, materiallarımız çoxdur. Bu gün də çatdıra bilməyəcəyik. Efir vaxtımız bitirə, 3 dəqiqəmiz qalıb. Mən Naxçıvan məsələsi ilə bağlı, Ali bəy, yekunlaşdıraq verilişimizi 3 dəqiqə zəmin vaxtımız var. Son söz sizdə, ekonomiyyətlərək sabah mən bu Naxçıva məsələsini ayrıca təqdim edirəm. Təşəkkür edirəm, Qurban bəy. Əslində, məsələlərin qoyuluşu kifayət qədər aktualdır. Bugün İranla Azərbaycan məsələsi, Naxçıva məsələsi Azərbaycan xalqının gündəmindədir. Təbii ki, Naxçıvanda baş verən hadisələr bugün hamının çox ciddi diqqətlə izlədiyi məsələlərdir. Naxçıvanda bir uzurpasiya var. O muxtariyyət statusundan sui-istifadə var əslində. Naxçıvan bir dövlət içində dövlət vəziyyətinə gəlib çıxıb. Demək olar ki, Azərbaycandan tam ayrılıb. Nazirliklər Azərbaycanın nazirliklərindən ayrılıbdır. Öz-özünü idarə edir, öz-özünü seçir. Yəni, deyir, özü doğru, özü bəliyir. Demək olar ki, o əndazədən çıxan bir vəziyyətə gəlib çıxıb. Və nəzarət olmayıb, kontrol olmayıb və nəticədə də bu qədər qanun pozuntuları var. Amma sizin o sözünün qüvvəti 30 ildə... Hamının gözünün qabağındaydı Naxçıvan, baş verən qanunsuzluqlar, baş verən özbaşınalıqlar, orada bir nəfərin iradəsi ilə törədilən hər bir şey hamının gözünün qarşısındadır. Yəni, buna görə dövlət də, millət də hər bir kəs məsuliyyət daşıyır. Amma nəhayət hər bir şeyin bir sonu var, zülmün də bir sonu var, haqsızlığın da sonu var. Nəhayət bugün Naxçıvan məsələsinin çözülməsi hər halda bütün hallarda yaxşıdır. Həm də bir ibrətdir, hamı üçün ibrətdir. Hamıya bir görüş olmalıdır ki, heç kəs sonsuza qədər çapıb talaya bilməyəcək. Allahın da bir düzəni var. O mülk Allahındır, yer Allahındır. Yəni bir deyir o toyuq su içir, göyə baxır. İnsanlar da o səlahiyyətindən, hakimiyyətindən istifadə edəndə düşünməlidir ki, bir günləri Allah onu çevirəcək. Necə ki, bu günləri Naxçıvandakıların çarxı çevrilir. Buna görə düşünürəm ki, bu təbii ki, məsələlər müzakirə olunmalıdır. Həm indi haqsızlıqları davam etməkdə davam edənlərə bir görk olsun. Həm də haqdır, gerçəkdir, bunlar deyilməlidir. Amma bir gerçəklik də var ki,
ölkədə haqsızlıq yalnız Naxçıvanda deyil. Bugün ölkənin hər bir yerində Vasifdən Balaca və Yekə Babelə padşahlar var, uzurbaşçılar var, hakimiyyəti qəsb edənlər var, haqsızlıq edənlər var, malın, dövləti, millətin malını çapdalayan hakimlər, başçılar, nazirlər var. Nəhayət buna son qoyulmalıdır, bu ədalətsizliyə son qoyulmalıdır. Azərbaycan xalqının 10 milyon insandır. İstanbulda bir gündə girib çıxan əhalinin sayı qədərdir. Bu 10 milyonu insan kimi yaşatmaq olar. Bunun üçün də bu qaçaq quldurlardan, bu dövlətçiliyin nə olduğunu dərk eləməyən insanlardan, idarəçilikdən qurtulmalıdır. Ölkəyə normal, dövlətə normal insanlar gəlməlidir, əxlaqlı, təmiz, dürüst, nəhayət bu şeylər baş verməlidir. O halda bizim Naxçıvanla da, o zaman o halda bizim Ermənistanla da və İranla da mübarizəmiz daha faydalı ola bilər. Yəni, öncə məmləkətin içində bir haqq ədaləti qurmaq lazımdır. Dürüstlüyü, doğruluğu, ədaləti təmin etmək lazımdır. Türkçülüyü təmin etmək lazımdır. Bundan sonra bəli, təbii ki, bizim o dünyadakı türkçülüyümüzü insanlar səmimi qəbul edəcək və o çabalarımızın da bir faydası olacaq. Təşəkkürlər. Çox sağ olun, Əlbə. Minnətdaram. Var olun. Çox sağ olun. Və təşəkkür edəm. Əsəl vətənlər, dəyərli dostlar, burada bəzi yoldaşlar yazırlar ki, davam edək, mövzu vacibdir, yarımçıq qalmasan. Amma material çoxdur. Əgər israr edirsinizsə, biz Heydər Oğuz'u istəyirsiniz, verək bu gün qutaraq. Qalan materialları sabah təqdim edin, məsələr görürsünüz. Əgər yorulmamışsınızsa, bezdirməmişəm səsinizi, matabım eləyək. Qarşı əmkilərizi tez yazın, mən bilim. Davam yazırlar deyəsən. Bəhrir Qulev yazır, davam. Dostlar, gəlin elə elə onda, davam eləyək, həm elə 96 minə çatdıraq bugün abunəni, həm də bəyənməni artırın, davam baş üstə, mənim gözüm üstə, getdik. Bu müstəqillik yalan eləyə bilməz. Bəs onda nə üçün elədir? Niyə eləmişik? Heç Rusiyanın səsi də çıxmır, dünya beynəlxalq birlik hamısı bizi tanıyır. Deməli, orada nəzərdə tutulan... Bunlar kimi maraqlarına xidmət eləyirlər, Heydər bəy? Elə dərd orasındadır. Bunlar, mən hesab edirəm ki, Rusun... Azərbaycanın ayağı altında basdırdığı minalardır, tək Azərbaycanda da deyil bu. Orta Asiya ölkələrində də siz baxsanız görərsiniz ki, orada da müxtar vilayətlər, müxtar respublikalar vardı. Onların məsələ Fərqanə vadisində, tək Fərqanə vadisində cəmi 4 dənə dövlət yerləşir. Onun 4 dövlətin ərazisində 9 dənə müxtar vilayət yaradıblar. Niyə bu müxtar vilayət yaradıblar? Sabahları həmən dövlətlər cizgidən çıxarsa, Rus dairəsindən çıxmağa çalışarsa, onlar canlı bombalardır, onlar elə bil saatlı bombalardır. Dərhal işə düşər və oralarda bir partlayış olar, həmən dövlətlərin başı qarışar, həmən dövlətlər inteqrasiya prosesindən kənarda qalar. Biz bunu Qarabağ məsələsində görmüşdük. Siz bilirsiniz, tək Qarabağ məsələsi ilə Rusiya nəinki Azərbaycanı, həm də Ermənistanı və Gürcüstanı belə hətta, Gürcüstanı belə Avropaya inteqrasiya prosesindən uzaq tutdu. 30 ildir biz ora inteqrasiya ola bilmirik. 30 ildir bu ölkədə nə bizdə, nə Ermənistanda, nə Gürcüstanda demokratlar qalib gələ bilmir. Niyə? Çünki bütün kommunikasiya xətlərini elə bir vəziyyətə salıblar ki, bilirsiniz, bir region kommunikasiya xətləri ilə o bir-birinə əlaqə saxlaya bilər və inkişaf eləyə bilər. Heydər Oğuzun dedikləri tamamilə haqlıdır, dostlar. Rusiya əvvəlcədən bu planı 70-80-li bundan qabaq fikirləşiblər, belə də idarə ediblər. Mərkəzdən qaşma, meyillərin qarşısını almaq, Avropaya və ya başqa birliklərə meyillənməyin qarşısını almaq üçün bunu ediblər. Amma Ermənistanı gətirib suni bir şəkildə elə yerdə qurublar ki, orada Azərbaycanın bütün kommunikasiya xətləri darmadağın dağılır. Bizlə düşmən olduğuna görə Ermənistanın özünün kommunikasiya xətləri darmadağın dağılır. Gürcüstan yenə də Ermənistan vasitəsilə deyək ki, Naxçıvanla əlaqə saxlaya bilmir və yaxud Gürcüstan o... Uzaq düşür, məsələn, Gürcüstan üzərindən bizim Naxçıvana getməyimiz. Yəni, bütövlüklə regionu, təkcə Azərbaycanı... Təliyə salıblar. Yəni, ona görə həmən Naxçıvanın statusu da...
Burada dostlarımızdan bizi biri yazır ki, Nurullayev demiş ki, eşitməmiş, eşitəcəksiniz. Ölkəmizdə iqtidarı, prezidenti tənqid etmək, zəiflətmək naminə Azərbaycanın düşmənləri ilə belə əməkdaşlıq etmək, onların sözünü dəstəkləmək və onların... Bu Raziyyə də nəsə oxuduqlar, onu da çatdıra bilmirik. Material çoxdur, bugün olmaz, sabah olar, ara qatırıq ki. Təqdim edəcəm, narahat olmayın. Naxçıvandakı o hakimiyyət də Rusun hakimiyyətidir. Onu gətiriblər ki, Azərbaycan Avropaya əgər meyllənmə siyasətini yürüdərsə, Avropa ilə inteqrasiya prosesi başlayarsa, o mina dərhal aktivləşdiriləcək və partlayacaq. Azərbaycan o proseslərdən geri qalacaq. Mən hesab edirəm ki, son zamanlar Azərbaycan hakimiyyətinin orada apardığı o əməliyyatların da əsas səbəbi budur. O mina zərərsizləşdirilir. Niyə, nə vaxt zərərsizləşdirir? O zaman zərərsizləşdirir ki, Rusiya bu bölgədən çəkilir və bu bölgə qərb dünyasının nəzarətinə keçir, xüsusilə Türkiyənin nəzarətinə keçir və burada yeni bir inteqrasiya prosesləri başlayır. Siz bilirsiniz, Azərbaycan bir çox müqavilələr bağlayıbdır. O qərb ölkələri ilə, xüsusilə Avropa İttifaqı ilə Azərbaycan artıq iqtisadi cəhətdən Avropaya inteqrasiya prosesinə başlamalıdır və Avropanın da həm Azərbaycandan, həm Gürcüstandan, həm də Ermənistandan ən böyük tələblərindən biri də budur ki, burada lustrasiya siyasəti aparılsın. Lustrasiya siyasəti nədir? Ruslar, Rus qafallardan ayrılma və milli qüvvələrin hakimiyyətə gətirilməsi və bu vaxta qədər də əslində orada, məsələ, mənə çox sual verirlər. Niyə İlham Əliyev bu vaxta qədər bu siyasət aparmırdı? Niyə Naxçıvandakı bu vəziyyətə bu vaxta qədər dözürdü? Onun ən mühüm səbəbi, mən hesab edirəm ki, Rusiya təhlükəsi idi. Çünki Rusiya buradakı milli qüvvələrin hakimiyyətə gəlməsini istəmirdilər. Burada özlərinin 5-ci kolonun hakimiyyətdə olmasını istəyirdilər və bu istiqamətdə də mühüm iş aparırdılar. Siz bilirsiniz, Azərbaycan 2019-cu ildən başlayaraq Rusiya pərəst qüvvələrinin, yəni Rusiyanın 5-ci kolonunun Azərbaycandan uzaqlaşdırılması, hakimiyyətdən uzaqlaşdırılması prosesinə başlamışdı və o zaman da Qarabağ müharibəsi başladı, ermənilərin bizə hücumu başladı, indi onların hamısı tamamilə bərtərəf olubdur, darmadağın olubdur, buradan Vasif Talibov çıxıb ortaya. Vasif Talibov, mən hesab edirəm ki, Azərbaycana qarşı, Azərbaycan dövlətçiliyinə qarşı Rusiya hökumətinin yerləşdirdiyi minadır. Elə bir yerə yerləşdiribdir ki, o qərbə bizim ən qərb tərəfimizdir. Rus tək Türkiyəyə bağlantımız deyil. Vasif bilirsiniz də, Heydər əkibdir. Ağaç kimi Naxçıvana. Heydər onu yerləşdiribdir. Nə Rusiya? Heydər Oğuz bəlkə də yadından çıxardı. Vasif Talibov o vaxtı Heydər gələndə heç kəs idi Naxçıvanda. Heç kəs. Bəylər Əyibov var, indi Azərbaycan meydan oxu dağıdırlar ölkəni. Heç kəs idi. Heç kəs Naxçıvanları hələ tanıyır. Naxçıvanda bir böyük bağ var. Onun böyük bir çayçısı var. Azərbaycan Naxçıvan ziyalıları yıxışıb o böyük bağda dünyanın problemləri müzakirə edirlər. Naxçıvan ziyalıları burada mənə yaxşısına görməli. Onlar o vaxtı Bəylər Əyyubov adlı adam. Siyasət yox ha. Adi bir ictimai siyasi fəal tanıyırdılar. Tanıyırdınız dostlar. Naxçıvan ziyalıları sizə soruşuram. Bəylər Əyyubov tanıyırdınız siz. Vasit Talibov adlı adam tanıyırdınız siz ümumiyyətlə. Ki Naxçıvanda görə bu nəsə bir fikir deyir, nəsə bir məqalə yazır, çıxış edir. Tanıdınız belə burada. Siyasətdə adam belə vardır mı? Yox. Heç biri. Nə bəylə, nə vasitalı bu. Onlara Heydər gəlib yerləşdir, əkib ora. Moskvanın nə şey var orada? Moskvalar da tanır onları. Həm də qərbə bağlantımızdır. Ən qərb bölgəmizdir. Ama ümumiyyətlə, sanki, bilirsiniz, necə təəssürat yaranır? Sanki böyük bir magistral yol çəkirsən, Naxçıvan, Vasif Talibov, o yolun üstündə dayanan balaca bir daşdır. Yəni, onu o qədər hasanlıqla kənara çəkmək olar ki, əgər o siyasətin peşində isə, hansı ki, Türkiyə artıq öz illərlə
arzusunda olduğu bir böyük projeni həyata keçirir və Azərbaycan müstəsna olaraq o projenin içərisindədir və o proje aparır Orta Asiyaya. Bu günləri Vasif Talıbovun çıxıb hər hansı bir PKK ilə əməkdaşlıq etməyi, mən bilmirəm, bu günlər o video yayıldı, Nəcməddin Ərbakanın 92-ci ildə çıxışı var idi və o çox aydın şəkildə xəritəni cızır, yeni xəritəni ki, Türkiyənin Şərqi Anadolu hissəsi, onun içərisində Azərbaycan tərəfdən Naxçıvan da var, Naxçıvanla Azərbaycanın ara hissəsi Ermənistana məxsus torpaqlar və İranın şimalı, Cənubi Azərbaycanda o projenin içərisindədir və Böyük Kürdistan dövləti yaradırlar. Və sanki elə bil, Türkiyə bu projeni həyata keçirməyə başlayan kimin, biz onu 44 günlük savaşda gördük, məqsəd təkcə Qarabağı ermənilərdən təmizləmək deyildi, həm də bu layihələrin həyata keçirilməsi üçün sadəcə bir giriş idi. Neynədi Türkiyə? Oranı təmizlədi və buradan Ermənistanla danışıqlarda iştirak eləyir, bacardığı qədər və birdən-birə Naxçıvan durur, deyir ki, mən bir xanlığam, mən... Adama belə biraz da gülməli gəlir, biraz da fikirləşirsən ki, sən nə qədər böyük ola bilərsən ki, dünyanın bu dövranında, bu vəziyyətində həmin o xanlığı idarə eləyəsən. Yəni... Görünür, Məlahat xanım bilmir, dostlar. Mən bilirəm ki, sizlərin də çoxu bilmirsiniz. Heydər Əliyevə oğlu İlhamdan daha çox bilirsiniz ki, xidmət edib Naxçıvanda. Həm o Vasif Talıbov, həm o bəylər. Heydər Əliyev Naxçıvanda əslən vətənlər gəlib lövbə salanda, Naxçıvanda bunu gözə bilirlər axı. Onun qulluğunda kim dururdu? Ona yeməyə kim pişirirdi? Kim evində qalırdı? Ona kim qulluq edirdi? Oğlu? Yox, onu da İlham Əliyev var valiyyədə maskalı kef çəkirdi, qumar oynuyordu və arabi zəng edirdi dədəsinə. Dədəsinə çağırırdı Naxçıvan bəzi vəzifəli şəxslərinə. İlham Əliyevin nömrəsini verirdi ki, Moskva nömrəsini. Bir daha buna bir zəng görür ki, uşaq nə istəyir? Onu mən deyirəm, bu dəqiqə bana danışıram, o mənə qorxasa bəzi vəzifəli şəxslər bilirlər ki, mən nədən danışıram. Bunu eləyiblər, hadi dostlar. Heydər Əliyev çağırıb müəyyən vəzifəli şəxsi Naxçıvanda. Əvvəl şantaj eləyir rüşvətinə. Ay, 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 insan Heydər. Deməli, əvvəl şantaj eləyir, necə şantaj eləyir? Bunu danışım, qulaq asın. Deməli, biri danışır ki, öz mənim danışıb, ey adamın. Deyək, oturmuşam, bir nəfə gəldi mənim qəbuluma. Bir iş görmüşdüm ona, pulus parası deyil, mən bu vaxtında rüşvətlər nə idi? Çıxatı deyək, 1000 dollar pul qoydu mənim stovun üstündə. Dedim, bu nə belə? Bunu götürür, dedik, o nə danışdım, bu rüşvət deyil ki. Həndəsə, işi görübsə, ölüm-ölü sənə pul mənimdə hürmət edirəm. Rüşvət deyil ki, rüşvəti verilə iş görmək etmək, işimi görmüşəm. Sən mənə sarancan veribsən, gidim, nə bilim, beyzən qarqa deymişəm, nə inəmişəm. Bəs mənə elə belədə sənə hürmət, pul qazanmışam, öyrəm. Deyək zorla, amma ömrümdə burada pul görməmişəm. Məmur özü bəni danışma bunu. Həm də ehtiyacım var, deyək, anam xəstədən, nədən pul ehtiyacım var? Bir əlimdə itələsə də, bir əlim deyirəm, Stomuzda kitabların içində ki, əşi ayıbdır, bura sözdür, 1000 dollar nə buldu ki, çayxana buldu, nə nədir, qoçıq getdi. Heydər Əliyev, Allahın bəlası idi dostlar. O rüşvəti də, pulu da, o çox verməyib ki, ilə batır eləyə. Cəmsi 1000 dollar göndərib. Deyir, axşam məni, dedilər ki, Heydər Əliyev çağırır. Deyir, getdim, salam, əleyküm, əleyküm, salam. Deyir, oturmuşduq, birdən qapı birdən-birə açıldı, qapı döyülmədən. Diqqət əfki verin, dostlar. KGB-nin metodları budur, ayıq olun biraz. Deyir, mən indi bir rəhbər adama oturmuşuq, Naxçıvanın göyə birinci şəxsi ilə söhbət edirik, birdən-birə qapı döyülmədən açırıq. Sən kim girsə yaxşıdır? Mənə deyir, həm pul verən adam. Deyim, mən şoka düşdüm. Baz qaldım, infarkt olam ki, ay ya, aydın oldu, mən artıq ilişdirdi, mən hangi abı parmağa. Deyim, içəyə girən adam, sanki ki, mən tanımır.
bugün görüşməmişik, mənə 1000 dollar verməyib. Tüy belə başladı Heydər Əliyevindən belə küsur uşağı kimi zarafatlaşmağa, belə söhüşməyə, belə biz qəlbə bir elə bir ev adamıdır, elə bir bunun uşağı, nə bilim, o 50-100 il dostu bu ilə. Deyə buna danışdıqsa, mən öldüm, getdim, gəl, mən kimdən pul almışam? Deyə Heydər Əliyev de bir küsur söhüşüyle, onu dedi ki, gəl, filan filan, get evə, yemək pişir, axşam gəlirəm, acıdan ölürəm. Deyə mən fikirləşdim, gəl, bunlar bir evdə yaşayırlar ki. Mən deyə başa düşdüm artıq işimi, o deyə çıxan kimi, deyə mən götürdüm, əlimə attım, iki ağız, ağız götürdüm. Dedim ki, bəs Heydər bəy, ona da Heydər bəy deyimin inciydi o. Hamilə bəy deyilsə, mən də bəy deyim. Dedim, Heydər bəy, mən başa düşdüm mən şeyi. Aydındır, mən istifa yazmağa hazırım, dedim, nə istifa? Deyə götürdüm, əzlərini gözüm qumaq, yazdım. Ki, nə yazsam, ki, bu dəqiqə verirəm. Mən də ki, başa düşdüm, qandım mən, böyük səhv eləmişəm, nə inəmişəm. Deyir, əzdanı aldı, oxudu, yazmışam ki, belə də, mən istəyəmə verəm, səhvə yol edilmişəm. Heç cürdə atı cibi qabıra ki, kişi, sən, nə ağız gəribirsən, 1000 manat nədir ki, 1000 dollar nədir ki, nə rüşvət, oradan sənə hörmət edib, yazıya bilir, pul on gözü, ona mənə nə? Deyir, dedim, yox, mən artıq mənəvi cəhətdən özümdə haq görməm bu vəzifədə qalam. Deyir, sifətim bozartdı, dedi, oğlum, sən hələ mənə çox lazımsan. Gediş o gör. Nə desəm, gedon elə. Sonra da sabahsı mənə bir kağız göndərdi ki, bəs zəng eləsin İlhama, Moskviya. Görsün, uşağın nə problemi var. Uşaq 8 min dollarlıq sifariş verdi. Heydər Əliyevin idarəçiliyi buydu, dostlar. Və Naxçıvanda o ağır günündə deyilə testiz, ki, ağır gün keçirib Heydər Əliyev Naxçıvanda, çox ağır. Ona qulluq edən həmin vasitalı buxdu, həmin bəylərəyi buxdu. Yəni, İlham Əliyevin bu günlərin mənəvi haqqı vasitalı buxdan çox azdır, çox. Bu hazırın hazırdır, o vasitalı buxdan qoyub orada bu hakimiyyət üçün. Aydındır mı? Yəni, indi mən sabah bizim mövzumuz beləncə olacaqdır ki, hansı daha çox pisdir, pis gelib Azərbaycana. Vasit Tarıbov yoxsa İlham Əliyev, arvadı. Bu sualı sabah biz sizlə bir yerdə müzakirə edib Naxçıvan mövzusunun fonunda. Zaman 30 il əvvəlki zaman deyil, deyil mi Heydər bəy? 30 il əvvəl, tutaq ki, Vasif Talıbov çox iş görə bilərdi. Amma indi o zaman deyil axı. Vasif Talıbov 30 il bundan da əvvəl də iş görənməzdi, indi də görənməzdi. İcraçıdır. O, baxın, mən acizə bir şey deyim. Yəni, insan bir iş görmək üçün, yəni bir yeri idarə eləmək üçün ən bəsit bilgilərə, savada sahib olmalıdır. Bu adam zorpağa, zorpağa, siz bilirsiniz, zorpağa o kiril əlifbası ilə yazılanda 300 parka oxuşur da, yəni sanki 300 parkdır. Bu zorpağa 300 park deyən adamdır. Oxuyarkən... Xıxıncı əsri deyən adamdır. Bu, o, necə tapmışlar onu, hardan tapmışlar, baxın, necə gəldi o sistemin içinə girdi? O Colgate var, diş pastası. O Colgate-i bu gedib bazarda görüb ki, bir dənə diş pastasının üstündə yazılıbdır, soldat. Elə bilir ki, bu soldatlara gələn şeydir, nədir? Çünki o da kril əlifbası ilə elə bil oxunanda soldat kimi görsənir. Çağırıb deyib, bunu həbs eləyin. Deyiblər, niyə? Deyib, bu əsgərin malını oğurlayıb, gətirib burada satır. Yəni, bu təfəkkürün adamıdır. 30 il bundan qabaq da belə idi, indi də belədir. Mən bir söz deyim sizə, mən bir dəhən demişəm, Allah ona 1000 il ömür versin. 1000 il. O 1000 ildə yaşasa, yenə indiki Vasif Talıbovluqdan çıxmayacaq. Çünki bunun təfəkkürü bu boyda. Ümumiyyətlə təfəkkür... Qəlbi var da, hərəsin bir qəlbdən çıxıblar. Ha, təbii. Bunun təfəkkürü o boydadır. Bilirsiniz, bunun beyin yapısı bu boydadır. Yəni, o beyin yapısı, beynin dəyişilməsi üçün, qırışların artması üçün, o beynin gərək həcmi böyük. Bunun beyni bu boydadır. Bundan... Dostlar, 95.980-dir. 96.000 olmadıqca bu günləri gərəsiz yatmayasınız. Lütfən 20 nə abunə edin, xarj edirəm. Bunun, bu adamı gətiribsən, qoyubsan Azərbaycana rəhbər. Niyə 30 il, Heydər bəy, çox maraqlıdır. Niyə 30 il bu adamlar vəzifədə qalmalıdır? Çünki bunlar əvəz olunmaz insandırlar. Həqiqətən, həyli adamı hardan gətirəcəksən ki, bu Colgate-i soldat oxusun.
və yaxud nə deyim, Rasim Daşdəmirov var idi. Yadınızdadır, deyirdi Lissabon sammit şəhəri. Neçə illər Gəncəyə icra başçısı oldu. İndi sağ-sol dağıtmanın məşğul oldu. İndi Məlahət xanım, elə adamı tapmaq mümkündür. Allahın da olsun, zərrəbbin axtarsan tapanmarsan. Bu adamı tapdılar gül kimi, qoyublar bura. Nə qədər ki onun ömrü var, olacaq. Nadir eksponatdır. Bunlara o cür insan lazımdır. Siz təsəvvür eləyin, tək özü elə deyil ki. Naxçıvan polisini, indi mən məlumat aldım ki, indi bilmirəm, hələ təsdiqlənməyib, təsdiqlənməsə o rəsmi saytlar açıqlanacaq. Naxçıvanın Daxili İşlər Naziri Rəşad İsmailovu da işdən çıxarıblar. Təsəvvür eləyin, siz təsəvvür eləyin, məsələn, Naxçıvan polisini, indi bir Rəşad İsmailov dedim, o yadıma düşdü. Naxçıvan polisini elə bir formalaşdırıblar, elə düşüncə tərzindən formalaşdırıblar ki, oradan ancaq Vasif Talıbova xidmət eləyə biləcək polislər çıxa bilər. Ancaq orada o polislər işləyə bilər. Ləbbək deyirlər də, qutardı, nə deyirsən onu eləyir. Baxın, deməli, 2018-ci ildən, yəni 2015-ci ildən etibarən Azərbaycan o polis akademiyasında oxuyub bitirən uşaqları Naxçıvana da göndərmişlər. Hər il 30 nəfər göndərmişlər ki, orada bir mədəni mühit böyüsün, belə deyək də, savad artsın, heç olmasa oxuduqları qanunu bilsinlər nədir, heç olmasa izahat yazdıranda bir, yəni qanuna uyğun şəkildə eləsinlər. Vasif Talıbov hesab edir ki, bunlar Azərbaycandan ora casusdur göndərilir. Təsəvvür edirsiniz, Azərbaycandan ora göndərilən adamlara bu casus kimi baxır. Deməli, sən Naxçıvanda ayrı şey yaratmaq istəyən, ayrı dövlət kimi görsən də Naxçıvanı. Əmir verir ki, onların hamısı uzaqlaşdırılsın. Bir ildən sonra, bir il ərzində 30 dənə uşaq orada uzaqlaşdırılır və onların yerinə kimlər gətirilir? Qardaşımız Namiq bəy yaxşı yazır. Rövnəq Abdullayev 2020 deyirdi. İnanın mənə, bu adamların Tanaqarama ilə yadınız yadır, parlament seçkilərində Tanaqarama ilə danışırdı. Həmin Rövnəq. Bunu siz bilirsiniz, deyilə mi? Onu kimə səhv qoymuşdu? Neçə il qaldı vəzifədə? Onun taradıqları, onun dağıtdıqları kimin cibindən getdi? Kimin cibinə getdi həm də? Rövnəqin nəridədir? Rövnəqin taradıqlarını alıb sənə qaytardılar mı? Sələ bilirsiniz ki, Vasif Tarıqovdan aldıqlarını sənə qaytaracaqlar. Ay, vay, vay, vay. Siz nə qədər də sadəlövsünüz? Siz nə qədər sadəlövsünüz? Bu baş verənlər ki var, Vasif Tarıqovun ətrafında, Naxçıvanda. Bunun Azərbaycan dövlətçiliyinə heç bir aidiyyatı yoxdur. Heç bir. Ailə daxilində problem var. Ya hardasa quş buraxıb, Vasif Tarıqov. Ya da Mehriban payını kəsib, azaldı biraz. Mıstılın. Yoxsa Vasif təzədə olmayıb, dedim mən sizə. Vasif Heydər ilə qulluq eləyəndə İləm Əliyev qumar oynuyordu Moskvada, kazinolarda. Kef çəkirdi. Xəbərə yoxdur dədəsindən ki, Naxçıvanda kim neyini, nə baş verir. Arabi gəyib gördü, ya da sifarişlərini verirdi, Naxçıvanı daşıyırdılar Moskvaya. Siz nə fikirləşirsiniz? Bu Azərbaycana Vasif daha çox ziyan vurub, yoxsa İləm Əliyev? Sualın cavabını sabah verəcəksin, yox. Düşünün səbaqıdır, amma bugün Heydər Oğuz'a qulağı sax. Yəni, həmən ili Naxçıvanda polis məktəbi açılır. Polis məktəbi 2 illik məktəb olur, özə təcili polis yetişdirməlidirlər. 2 illik məktəb olur və o 2 il və qəbulda 30 nəfər olur. Nə qədərdir 30 nəfər? Buradan göndərilən... Nə qədər uşaq vaxtı yığıblar yaqın ona. Buradan göndərilən... Polislərin sayı qədər, yəni onların hamısı uzaqlaşdırılacaq. Bu polis akademiyası da, mən məsələ bunu bilmirdim, Məlahət xanım, çox gözəl bir universitet imiş. Hörmətli Rüstəm Rüstəmov, hörmətli mənim şair qardaşım, dostum, başına dönün. Valla sən Azərbaycanda baş verənləri yaxından izləsən, duysan, infarkt olarsan. Yaxşı ki, Azərbaycandan kənarda yaşayırsan, şair qardaşım, valla billahi.
Azərbaycanın küçə uşaqları, əxlaqsız qadınlar, əxlaqsız kişilər idarə edir. And olsun Allaha, Azərbaycanda vəzifələrdə olan elə adamlar var ki, onların orta savadı yoxdur kişi. Diplomları var, hamısı saxtadır, hamısı saxtadır. Gömrükdə işləyən adamların 90%-nin şeyi saxtadır diplomu. O diplomu yazan adamı tanıyıram, şəxsən özü mənə danışır. Ki Kəmaladinin qohumlara mən ancaq diplom yazırdım. Ona görə bu gündə. Akillər hakim işli qanunun xəbəri yoxdur. Müstəndir işli qanunun xəbəri yoxdur. Və tərtədə o bu saxtakarlığı kim edibdir? Başında ağlı olan alça oşu görə. Hə? Yazar ki, bir əsker 25 tank satıb. Adam yazar ki, ora mən qırmızı çeşkada neytrada silah taşıyırdım. Adamların savadı yoxdur. Allah'ımdan nə deməyin deyil ki. Rövnəq Abdullayev çıxmışdı 2005-ci il parlament seçkilərində, ya 2010-cu ildə. Fonoqramma danışırdı, ağzını belə eləyirdi, səs gəlirdi oradan. Bunu hamı görürdü. Və bu adamı o vəzifəyə İlham Əliyev təyin eləmişdi. İləm Əliyev bu gədələrin əliyidən bu ölkənin anasını ağladıb dağıdıbdı. Bu barədə mən sabah tərəfi danışacağım. Hələlik izazə verin. Heydar oğuzu dinləyək. Təsəvvür eləyin. Orada deməli 600 balla şey toplaya bilənlər girir ora. Orada 5 il müddətində oxuyurlar. O akademiyanı qutaran o qədər savadlı müstəntiqlərimiz var ki, göz görəsiz gənc uşaqlarda necə deyirlər, kadrlarda və çox çox müsbət. Bəli, siz təsəvvür eləyin, hər il dövlət o insanlara 100 mindən artıq 100 min manatdan artıq vəsait xərcləyir. Deməli o uşaqların hər biri bu Azərbaycan dövlətinə yarım milyona başa gəlib. İndi göndəriblər Vasif Talıbova qulluq eləsin. Vasif Talıbov deyir ki, belə bir səfih bir dənə əmr verir, deyir bunu yerinə yetir. Bunlar təbii ki, yerinə yetirməyəndə nə olur? Deyir bunları uzaqlaşdırın və kimləri gətirsinlər? Həmən bu polis məktəbindən, 2 illik polis orta ixtisas məktəbindən oxuyanları bunların yerinə təyin edirlər. Siz təsəvvür eləyin, həmən o 2 illik polis məktəbinə girənlərin balı nə qədər olar? Yəni, nə qədər təxminə 50-60 54 bal, giriş balı 54 bal. Təsəvvür edirsiniz, yəni bir dənə peşə texniki məktəbinə o boyda bal toplayanı götürməzlər. Çünki savadlı uşaq lazım deyil. İndi dərd burasındadır ki, bax, o məktəbi bitirəni gətirirlər, qoyurlar Naxçıvanda polis sabiti. Yəni bir var serjant qoyasan, biri var elə bir nətər deyim, polis işçisi qoyasan, amma bunların hamısı zabitdilər, bunların hamısı oranı idarə edirlər, bunların heç və hamısı da xanı görəndə ləbbey deyirlər və məhz bu belə bir sistem. Yoxdur axı, Heydər bəy, ümumiyyətlə insan psixologiyasıdır. İnsan nə qədər çox savadlı olursa, o qədər mənən, təfəkkürcə azad olur, müstəqil olur. Bunlara azad, müstəqil adamlar lazım deyil. Bunlara cahil, hər şeyə, o bütün əmrlərə tabi olan, necə deyirlər, kölə təfəkkürlü insanlar lazımdır. Onlar o daha çox sərf eləyir. Əmr verəcəklər, bütün əmrlərini yerinə yetirəcək və salam, bu qədər. Ən önəmli səbəb şeylərdən biri, məqamlardan biri, məsələn, bu Vasif Talıbov düzgün araşdırsalar, Allahım da olsun, 10-15 dənə cinayət iş açmaq olar, üzə nətər açmaq olar, hər biri vətənə xəyanət. Vətənə xəyanət. Siz təsəvvür eləyin, Vasif Talıbov, məsələn, bu gömrükdə araşdırmalar aparırlar, deyək, səhriyyət qoşunlarında araşdırmalar aparırlar. Bunun səbəbi nə ola bilər? Məsələn, mən çox fikirləşdim, bunun səbəbi nə ola bilər? Hə, təbii ki, korrupsiya, bunu başa düşdük, amma korrupsiyadan daha dərin səbəb var ki, bura DTK gedib də, korrupsiyanı prokuror da gedər araşdırar, düzdür. Bura DTK gedib. Prokuraturanın korrupsiya idarəsi var, olan bəli, əməkdaşları bəli gedər. Demək, burada məsələ ayrı bir şey vardı. Yəni, mənim indi ağlıma nə gəlir? Siz bilirsiniz, Vasif Talıbov həm də İranla çox yaxın əlaqələri olan adamdır. İranla. Məsələn, mənim bir neçə adamla görüşmüşəm, bunlar gömrük zabitlərdir, məmurlarıdır. Onlar mənə hətta dedilər ki, sənə bir dənə gözəl bir dənə müsahibə verəcəyik. Nə ilə bağlıdır? Məsələn, İrandan keçirilən elə bil, Naxçıvan məhsulu adı ilə İranda istehsal olunub, amma Naxçıvan məhsulu adı ilə Azərbaycana keçirilən mallardan. Yəni, məsələn, mənə bir zabit, gömrük, yəni sabiq gömrük zabiti belə bir söz dedi. Dedi ki, iki dənə tır o İrandan keçirilən
İran məhsulu, Naxçıvan adıyla İrandan keçirilən İran məhsulu haqqında məlumat almışdım. Getdim, yoxladım, həqiqətən də doğruydu. Və bu tırlarda nə varmış? Deyir, birində bir tır çişmiş varmış. Deyir ki, mən hesabladım, özü də Naxçıvanlıdır. Deyir, mən hesabladım, Naxçıvan hamısını əkəsən, bütün nə qədər çişmişlərini yığasan, bir tır eləməz. Bu nətər bir tırı Naxçıvandan keçiribdir. Xaricdən ucuz qiymətə alır. Alır. Ha, İranın öz malını bilsin nətər, bu gömrükdən keçəndə, əgər İran məhsulu keçəndə, bundan rüsum alırlar. Naxçıvan məhsulu keçiriləndə... Amma deyirlər ki, mən orada Naxçıvana necə deyərlər, tez-tez həmin o gömrükdən keçən bir adamın müsahibəsinə baxdım. Deməli, deyir ki, ümumiyyətlə, Talıbova aid ayrı qapı var imiş. Tabii, mən demişim, değil mi? Mən onu mən yazmışım. Siz demişsiniz, bax, onu açıqlamasını veriblər, amma deyirlər ki... Mən onu mən yaymışam o məlumatı. Təsəvvür yəni, ayrı bir qapı var, tırlar üçün də ayrı bir qapı var. Ha, tabii. Deməli, bir dənə ayrı qapı deyil, oradan tırlar keçir, adını qoyublar. Orada 3 dənə qapı var da, birindən Vasif Talıbovun tırları keçəndə bölüblər. Deməli, təsəvvür elə, Vasif Talıbovun tırlarından ancaq 20-sindən birini qeydə alırmışlar. 20-sindən birini. O birində də içər... Göz görəsi. O deyək, 19-un içərisində baxmırlar nədir, nə deyil. O 20-cin içərisində baxırlar. 19-un içərisindən də Allah bilir nələr keçir. Maraqlıdır, çox maraqlıdır. İndi mən deyim sizə nə keçə bilər. Mən demirəm, indi keçir. Amma nə keçə biləri mən deyim. İndi keçir, keçmir, onu dövlət araşdırsın. Siz bilirsiniz ki, Naxçıvanın Türkiyədə və o Naxçıvan xanının Türkiyədə və İranda özünün konsulları vardı. Yəni, bu əslində Azərbaycan konsulu. Prosedur Azərbaycanda yazılmamış bir qanun var. Bəzi... Konsullar, bəzi səfirlər bu ancaq xana aiddir. Bunlar hansılardır? Birinci İran. Çünki İranla yaxını qaxı, İranla qonşudur Naxçıvan həm də. Naxçıvanın xüsusilə Təbriz konsulunu Vasif Talıbov təyin edirmiş. Yəni, tələb eləyir ki, bu olacaq. Bu, Azərbaycan dövlətinə aiddir. Yəni, dövlətin xəbəri olurla Vasif Əslində Talıbov... qanunsuzdur. Bax, mən bunu dəfələrlə qaldırmışam. Mən dövlət idarə eləyirəm və mənim əyalətimin, necə deyərlər, bir vilayətim, orada deyir ki, dostlarsın, ağlı zənəcə batır bu deyilənlər. Konsulu Vasif təyin edir. İlham Əliyevin xəbəri yox. İlham Əliyev deyir, axı şeydən xəbərim var. Mən bilirəm nəyin, nə vaxt necə. Dostlar, indi mən sizə bir fakt təqdim edəcəm. Sabahki sualımı dolğun cavab verə bilməyiniz üçün. Vasif Talıbov deyilənlərə görə İrandan və Türkiyədən müəyyən malları Naxçıvana buraxmırdı. Buraxmırmış. Belə deyirlər. Müəyyən nə bilim, malları Naxçıvandan buraxırmamış. Malları, yəni məhsulları. Bilməyəm, soyducudur, bilməyəm, indi televizor nədir, deyə bilmirəm mən. Hətta deyəsən, Bakı nömrəsi ilə, daha doğrusu qeyri Naxçıvan nömrəsi ilə maşınları da bir ədən artıq Naxçıvana buraxmamış. Amma İlham Əliyev Azərbaycana nə buraxmır, bilirsiniz yoxsa yox siz? Xəbəriniz varmı? Dostlar, bilən varsa, xahişəm yazın bura. Bax, Vasif Talıbov deyirlər ki, Türkiyədən, İrandan müəyyən malları Naxçıvana Naxçıvandan da müəyyən malları, məhsulları ora buraxmamış. İlham Əliyevin Azərbaycana nəyi buraxmadığından xəbəriniz var mı? Bilən başa xahişəm yazın bura. Halal olsun Azərbaycan ailəsi, eşq olsun sizə. Halal olsun, öpürəm hamınızı bağrıma basıram. Eşq olsun sizə, vallahi billahi. Azərbaycan xalqının. Diqqət ekrana. Ekranda gördüyünüz bu qardaşımız Əhsən Vətənlər. Qaydası döyüş üzrə mənə deyilənə görə 2 dəfə çempion olub Azərbaycanda. Yaşaya bilməyib Azərbaycanda. Görünür bunu cəlb eləmək istəyiblər. Müəyyən cinayətkar dəstələrə qoşulmayıb. Gedib Dağıstanda fəhlə işləyib. İşlədiyi yerdə yıxılıb beli sınıb. Onurğasından xəsarət alıb yataqdadır. İzləyək, sonra deyəcəm sözümü.
tərpənmir o. Ancaq həyatı vəziyyətdədir. Bugünkü vəziyyəti bunun son vəziyyəti. Bugün ölkəsi 16-sıdır, noyabdan. Bu vəziyyətdə bunu aparmaq lazımdır ora. Ancaq həyatı vəziyyətdədir. Salam deyə. Qarşı, belə vəziyyətdir. Yesuslu noyabrın 16-sıdır bugün. Şimdi yaşı bayıyız. Daş 17'siydi. 16'si değil, 17'siydi. 17'sinde bugün de bu vaziyette bu adamı sürüşünü buradan aparmak lazım. Kalaskada, samolyota bu minebilir. Ancak yatak vaziyette de. Ay yazık millet. Evvela dostlar, valide haramın hesabına 2 saat müddetinde cemisi 90 manat bu getirmişsiniz. Valide xanımın hesabına 2 saate 90 manat cəmi pul keçib. Belə baxarım deyəsən, eləməli bizə düz eləyin, eləyiniz. Ekranda gördüyünüz bizim bu qardaşımız dedim. Əlbəyəxar, demək, qaydası döyüşürə. İdmançıdır, 2 dəfə çempion olubdur. Onurqasından sınıb. Bunu nə təyyarə qoymaq olur? Ne de uzak yola belə aparmaq mümkündür. Bir tane getiriblər, Dağıstan'da deyirsən, ardısı saxlayırlar. Burada olan Azərbaycanlılar buna 3000 rubl deyirsən, hər gün yığıb verməklə kömək edirlər. Adamı vətəninə buraxmırlar. İləməliyev insanı buraxmır. Ha, bunlar hansı daha alçaqdır? Vasit Talıbov yoxsa İləməliyev? İləməliyev vətəndaşı öz vətəninə buraxmır. Bu xəstə əzlən vətənlər dəfələrlə müradiyyət edib, mənə bu günümü atmışlar, bu günlər üçün orta. Diqqət əmşi verin. Adamı vətəninə buraxmırlar. Xalqı öz vətəninə buraxmır İləməliyev. Vası Talıbov iddiamı edir ki, sən ne xiyara buraxmırsan, ne qataşığa buraxmırsan. Səndən öyrənib sən? Bir şey düşmədim. O görür ki, sən arvadı qoyursa vəzifiyə, o da oğlun qoyuracaq, sən əsli kişi deyil ki. Bir şey düşmədim. O görür ki, sən qohumlarıma verirsən Azərbaycanı, o da qohumlarına axsılanı verir. Bu da qeyri adı nə var ki, dostlar? Əsən vətənlər. Bəyən Vasif Talıbovun elədikləri Lənkəran İdra Başçısının, Şəkib İdra Başçısının, Bakı İdra Hakimiyyətinin elədiyindən çox belə vahiməlidir. Anlamadım. Bəlkə Xanlar Vəliyevdən çox ağır iş görür bu. Naxçıvan cəmaatı, sən lom soxu bu, öz istirmanınızdan. Lom soxdurub sizə indiyə qədər, sən belə kütləvi şəkildə. Yox, cinsiyyət orqanınıza tox bağlayıb verib, fır-fır-fır eləyib, yox. Azərbaycan bayrağını sizə zorlayıbsa, yox. Acaba bu İlham Əliyevi doğrudan da dövlətini maraqlandırırsa, nə yaxşı, vətəndaşı, milləti öz vətəninə buraxmır, Qatışqa buraxmayan gibi üstünə. Tətərdə millətə lom soxana dəymir. Xanlar və Ləvəkçinə meydan soruyur, şərait yaradır. Onları rütbəsinə atırır. Maiz Barxudorova rütbə verir. Əkçilər. Hilal Nəcəfova rütbə verir. Zakir Nəbrim Şeyhəsənova şərait yaradır. Kişinin o gedir Naxçıvanda qayda qanun etmək. Özünüzü anlatmayın. Özünüzü anlatmayın. Bilirsiniz nə var? Mən Azərbaycan dövləti adından Təbrizdə konsulluq açılır. Ora adamı mən Ora mən tanıyıram. Bəli. Belə açıq açıq. Bəli, bəli, təbii. Dövlət dövlət olsaydı. Efirə qoyduğum idmançı balamız var ha. Göndərə ambulansını fərdi olaraq. Yadı gəlir bu pandemiya başlayanda Avropanın hansı ölkəsində bir dənə türk xəstələnmişdi. Türkiyə dövləti fərdi təyyarə göndərdi. Bir Vətəndaşın arxasınca gətdə onu özü müalicə eləsin. Oradan orada Dağıstana bir dənə göndərərəm ambulansı, qoyaram onun maşına, həkimlərin nəzarətə gətirərəm müalicəyə öz vətəninə. İləm eləyibsə adam kimi baxmır ki. Hə, İləm sən insan kimi baxmır, hə? Özü nə aladırsınız ki?
Bilirsiniz, o deməli aslında konsulu prezident təyin edir. Ama sadece bazı adamlar, o prezidenti onu belə deyək, onu təqdimatını vermək lazımdır. Təqdimatı kim verir? Xarici İşlər Nazirliyi verir. Xarici İşlər Nazirliyinə bu təzik edir ki, bu yer mənimdir. Bu 3 dənə əsasən, 3-4 yerə əsasən o belə öz təzigi ilə konsul təyin eləyibdir. Bunlardan biri Təbriz konsuludur. Biri yani Təbriz konsulu deyəndə Azərbaycanın Təbrizdəki konsuludur. Biri Azərbaycanın Qarsdakı konsuludur. Biri Batumidəki konsuludur. Baxın bunun sağdan soldan özünə garantiya alır. Baxın, yox, görün indi bu biz bu marşruta baxaq. Bax. Deyirəm də narkotika ticarətinin trafikinin biz tranzitinə baxaq. Hardan keçir? Afganistan'dan keçir İran'a, İran'dan keçə bilər, indi mən demirəm keçir. İran'dan keçə bilər Naxçıvana, Naxçıvandan keçə bilər Türkiyəyə, Türkiyədən də Batumi oradan Avropaya çıxa bilər, bilməz. İndi əlində olan bəzi məlumatlara görə, oradakı bir çox adamlar, məsələ deyək, Kars konsulu, Azərbaycanın Karsdakı konsulu, hətta maşınında bunu Türk kəşfiyyatı, PKK'cı tutup, PKK'cı yok, terörist tutup, işitçi. Ben onun sənədini yaymışam. Hala indiyə qədər de onlara toxunmurlar. Və qanunvericiliyə görə, Məlahət xanım, bir konsul 5 ildən artıq eyni vəzifədə otura bilməz. Çünki o zaman keçə bilər xarici dövlətlərinin əlinə. Xüsusilə, xüsusilə biz əgər baxsaq görərik ki, o İran çox təhlükəli yerdir o baxımdan. İranın kəşfiyyatı xüsusilə gözəl işdir. Məsələn, Türkiyə bizi qardaşdır, dostluq bizə bir şey eləməz. Amma İran xüsusilə bu iş üstündə gözəl işləyir. Dostlar, konsulu kim təyin edir? Konsulun bu əmrini belə də fərmanı kim imzalayır? Bilən var mı? Xahiş edirəm, yazın yorumlara bura. Konsulun, səfirin əmrini kim verir? Lütfən. Kimin razılığı ilə konsul təyin olunur? Bilən varsa yazın, zəhmət olmasa. Çox gözəl təcrübəsi var. Orada Nağa adlı bir konsul vardı. 8 ildə oradadır. Niyə 8 ildə oturdubsan orada? O əvəz olunmaz adamdır mı? Əvəz olunmaz. O cür işləri yaxşı bilir. Ha, indi nə işləri bilir, indi onu artıq bu dövlət müəyyənləşdirsin. Çünki axı qanunvericiliyə görə bu konsul gözəl bir konsul ola bilər, gözəl bir istedadlı diplomat ola bilər. Bunu götür oradan, göndər Amerikaya. Amerika bəyən pis yerdir. Yaxşı, başa ingilis dilində bilmir, yanına bir tərcüməçi qoy. Deyək ki, diplomat işini də bilmir, yanına bir dənə o süpürgəçisini də elə diplomat, yaxşı bir diplomat elə bunun əvəzinə işləsin. İnsan deyək ki, xanın adamıdır da, indi buna bir söz demək olmaz, bu mütləq olmalıdır. O konsul, indi konsulda o belə deyək, diplomatik qabiliyyət lazımsa, süpürgəçisini də elə diplomat qoy buna işləsin. Kimlərə şey verməyiblər ki, bu Vasif Talıbovun oğlunun bacanağı haqqında informasiya yayılıb, onu bilirsiniz də siz. Deməli, adam əməlli başlı hər yerdən belə dolya, deyək də belə, dolya yığırmış, vergi, xərac yığırmış. Təbii. Və bütün baxın, bu səlahiyyətlər də ona tapşırıblar ki, bu işlə məşğul olsun. Bəli, mən indi bir şey deyəcəm. Naxçıvanda bir məsələni qoyub, o bir məsələ keçəsin, amma keçək də nə olacaq? Elə deyək. Keçək. Təsəvvür eləyin, Naxçıvanda bir sizin market adlı bir market var idi. Var idi, indi də vardı. Vasif Talıbovun marketi. Vasif, aslında ora Vasifin olmayıb. Ora olubdu, o Emin Uçar var onun. Yəni o türk iş adamıdır, onun olubdu. Nəsə bir orada bir iş adamı gedib bu Emin Uçarla danışıbdı. Oranı götürüb kirayəyə işlətmək istəyir. Yəni bizim marketi işlətmək istəyir. Yəni bizim marketin mən belə başa düşdüm ki, o oradakı o belə deyək də vitrinini quran həmin bu adamdır. Mən dediyim adamdır. Gedir o Emin adı da Razidir. Razi Orucov. Gedir bu şeylə, o türklə danışır, yəni bu Emin Uçarla danışır, oranı götür kirayəyə. Dediyinə görə, yəni atasının mənə dediyinə görə daha doğrusu, atasının bərabər işlədir. Oraya 250 min manatlıq da
o vitrin qururlar. Neyse başlılar işləməyə, bir aydan sonra bu vitrinlər zaten qurulub işləyəndən bir ay sonra ora bir adam gəlir, bu Seymur'un deməli sürücüsü olur, adı da deyəsən Anardı, səhv eləmirəmsə, gəlir, deyir ki, bundan sonra buranın pulunu verəcəksiniz mənə, yəni buranın kirayəsinin. Bunlar deyir, yaxşı da bizim üçün nə fərqi var, ona vermiş, buna vermiş, deyir, yox, tək bundan qutarmır, ben daha nə eləməliyik? Qazancınızın yarısını da mənə verəcəksiniz. Təsəvvür eləyin. Həm kirayəsini, bu özə yer də bunun deyil, ha, yer başqasınındır. Kirayəsini də bunlar, həm kirayə pulu alır ondan, həm də deyir qazancını da məndən böləcəksin. Bunlar deyir, yaxşı da təyin edin, eyni, ağa deyir, sür dəriyə, Naxçıvandır da, bu Naxçıvanda Vasib Talbov, nə deyir o, Dərəbəylikdir. Hə. Razılaşırlar, çar, nə çar, işləyirlər, 36 ay işləyirlər, 36 ay 3 il eləyir də, 3 il səbəsər işləyirlər, Məlahət xanım. Sonra bu 3 ildən sonra bu adam gəlir, həmən Anar, həmən o Seymur'un sürücüsü gəlir, deyir ki, bəs siz bu mağazadan çıxmalısınız, özü də heç bir şeydə toxunmayacaqsınız. Bu deyir, ənətər, yəni mən bura filan qədər pul qoymuşam, heç buna qoyduğum pulu çıxara bilməmişəm, sən gəlibsən bütün günü gəh kirayı alıbsan, gəh burada o, belə deyək ki, 50%-ni alıbsan, yarısını, mənim qazancımın yarısını da şərik çıxıbsan, mən nətər buranda qoyum ki, çıxın bu yerdən, deyib, hə, heç də götürə bilməyəcəksən, nəysə, bunu zorla çıxardıblar oradan. Deməli, özünün də dediyinə görə, atasının da doğrusu dediyinə görə, ondan əlavə, oradakı o mallardan əlavə, bir də o kasada haradasa 60 min dollara yaxında pul olubdur. İndi onu da deyim ki, deməli, hər ay deyir ki, ən azı biz 40 min ya da 30 min qazanırdıq, onun da yarısını verilmişlər Seymur'un sürücüsünə. Yəni, Seymur, o da aparmış Seymur'a təbii. Nəysə, uzun sözün qısası, bunlar da deyir ki, bundan əlavə, yəni o marketdən əlavə, 4 dənə də maşınları qalır, alırlar əlindən, zorla alırlar. 3 dənə evlərini alırlar zorla əlindən. Bir dənə də toyuq ferması var imiş. Toyuq fermasının içərisində 5000 toyuq və ördək. O 360 dənə deyəsən, indi o yəni belə qoyun da belə deyə şey xırda buynuzlu heyvan olur. 107 dənə də mal olur, yəni iri buynuzlu heyvan olur. Nəysə, bunların hamısını alırlar bundan. Bu da durur gəlir Bakıya, Bakıda prezidentə şikayət eləməyə. Siz təsəvvür eləyin, Naxçıvandan birbaşa prezidentə məktub da yazamırlar. Niyə bilirsiniz? Çünki prezident... Yolda dayanır. Yolda dayanır, yox. Hətta məlum olub ki, prezidentin indi yanında çalışan, yəni prezident administrasiyasında çalışan Süleyman adlı bir dənə adam var. Süleyman. Bəli də, məktublar şöbəsində. Məktublar şöbəsində. Təsəvvür elə, o məktubları gətirilmiş, vermiş xana, onun əleyhinə yazılan məktubları. Xan da müqabilində faiz alır. Mən belə bir şey eşitmişəm. Bax, hə, təsəvvür eləyin. Yəni bir sözlə Naxçıvanda onun bunu əmlakını əlindən alırmışlar. Düzdürmü? Bakıda da mənim əmlakım əldən alıblar vəhşicəsinə. Azərbaycan Bakıda əslən məsələn Gəncədə kimlərə mal almayıblar ki? Gəncədə Elmar Vəliyev vətəndaşın 100 illik obyektini söküb qadının adı nədir? Cavadxan küçəsi 42. Gəncə İdra Hakimiyyətinin üzbəyüz və duranda sağ tərəfdə arxalı çevrində İdra Hakimiyyətində Gəncədə bilir. Sağ tərəfdə, məhsid tərəfə, yolun sol tərəfində qabaqda böyük bir mərkəz tikiblər, ticarət mərkəzi. Həmin ünvanda Gəncədən olan bir qadının obyekti olub, söküb, bunu da vermir. Əvvəl heç bir verilməyib. Nə pul verir, nə obyekt verir. Bakıda minlərlə adamın evin maşını, obyektini söküb, əvvəzini verməyiblər. Nə demək istəyirəm? Vasif Talıboğun törətdiyi bütün qanunsuzluqlar əslən vətənlər. Azərbaycanda bütün vəsəl şəxslər tərəfindən eyni qaydada həyata keçirilir. Yəni İlham Əliyev arvadı neyini isə ona don edirlər. Heç bir fərqli şey yoxdur, heç bir şey. Amma Vasif Talıboğundan bağlı bir şey deyəcəm mən sizə. Deməli, Azərbaycan ordusunun bir əskəri, kəşfiyyatçı
vaxtilə Ağdamda və Tərtər zonasında xidmət edən bir adamı göndərirlər Naxçıvana. Buradan mən ad deməyəcəyim. Bilir də söhbət kimdən gedir. Gedir Naxçıvana, Naxçıvanda təsadüfən belə bir hadisə baş verir. Bu əskərə zəh gəlir bir oğlan tərəfindən. Bir dəfə, iki dəfə, üç dəfə axırda bu əskər o adama deyir ki, ki mən sən deyən kişilərdən deyiləm, ged özü o başqa kişi tap. Və onu təhqir edir telefonda. Yəni zəng eləyən qalıboy olur üzrək təmamınızda. Sabahsı bu əskəri Şahbuz rayonunda, orada xidmət edirdi. Şahbuz rayonunda deyə yolda getdiyimizdə 8 dəfə düşür bunun üstünə. O ki var vuruşurlar, savaşırlar. Bu da Albayaxa döyüş üzrə belə qabiliyyətli uşaqdır. Deyir o qədər vurdum, vurdum, axıda yoruldum mən. Bula tuturlar. 8 dəfə düşür üstümə. Götürürlər bunun başına torbanı keçirirlər, aparırlar. Bu da kəşfiyyatçıdır. Bu sağa sola dönmələrdən, vaxtdan zərdən hesablayıb təqribən bilir ki, bunu gətirlər Naxçıvana Şahbuzdan, şəhərə. Naxçıvana şəhər deyilir orada. Şəhərə gətirirlər. Və bunu aparıb salırlar hara? DTX-nın zirzəmisinə. O ki, həbs eləmişdilər ha. Sonra buraxdılar. Əskər də adı nə idi onun? O DTX-nın sədri. Bu həmin alçağın müdür olduğu idarəyə. Adama 3 gün işgəncə verirlər dostlar. Sən filan kəsidir. Sən də aydın olur ki, bu əskərə zəng edilən gədə, xilaqsı gədə, bu DTX-nın sədrini saxladmağa üzr istəmirsə, saxladığı qadının oğluymuş. Ki, sən niyə mənim saxlamamın oğluna belə bir söz demirsən telefonda? Aydın olur ki, torba tikirlər buna adama. Demə, 3 gün saxlayırlar, sonra hakim düşür ki, bəs bu adam yuxa çıxıb, müdafiə nazirindən bilirlər. Məşhur valla bunu buraxırlar. Amma nə baş verir? Orada bir Kərəm Həsənov var. O da əlahətdə bu qoşunda birliyinin komandiri. Kərəm Həsənovun göstərişiylə həmin adam, əskər, bütün korpusun hərbi hissənin qarşısına çıxadılır. Lüt soyundururlar və qovurlar onu ordudan. Sən niyə? Sən demə, həmin o həbs olunan adamla, DTX-nın sədri ilə Kərəm Həsənovun dostluğu varmış. Nəymiş? Adamı qovurlar. O vaxt mənə vəkil kimi müraciət elədilər. Mən getdim o işlə məşğul oldum. Bilmədim, il yarım haradasa bir şey çəkdi bizim deyəsən mübarizəmiz. Azərbaycan Ali Məhkəməsinin əziz həmvətənlər nəhayət qərarı ilə bu əskərin kəşfiyyatının işinə bərpa edilməsi və ona vurulan ziyan ödənməsi ilə bağlı qərar qəbul olundu. Naxçıvan Ali Məhkəməsi 2 dəfə bizim iddianı rədd eləmişdi. Azərbaycan Ali Məhkəməsinin qərarından sonra artıq Naxçıvan Məhkəməsinin əlinə gələn bir şey olmadı. Bunu bərpa eləmək lazımdır, Kərəm imkan vermir. Əziz həmvətənlər. Siz yəqin artıq Tural bəyi tanıyırsınız. Tural bəy son vaxtlar çox tez-tez çıxış edir Vasif Talibovun əleyhinə. Söhbət bu. Hazırda Qurban Məmmədov israrla bizə zəng. Efirdə gördüyünüz hörməti Tural bəydir. Tural bəy o vaxtı Şərq qapısında redaktor olub, yalnız da Vəsul Vəsifədə işləyirdi. Mən baş verən hadisə ilə bağlı. Həmin babu Tural bəyin vasitəsi ilə Vasif Talibova xəbər göndərdim ki, məhkəmənin qərarı var, sənin Naxçıvanı idarə olunmur, icra olunmur. Məlumat çatan kimi qərarı icra etdirdi, dəmizdən ödənməsinə göstəriş verdi. Bunu Vasif Talibov elədi. Vasif Talibovun törətdiyi qanunsuzluqlar Azərbaycanda bütün məmurların törətdiyi qanunsuzluqlarından eynidir. İlham Əliyevinkindən çox deyil. Nə demək istədiyimi sabah deyəcəm mən. Bugün sizə konkret fakt deyirəm, biləsiniz ki, söhbət dövlətçilikdən getmir. İkinci bir hadisə. Bizim kətdən bir əskəri, deməli, Ordubadda böyük soyuq deyilən müdafiə şey var, səngər, oradan yendirəndə soyuqdan. Yolda ürək partiyi bölmüşdü 2008-ci avqust ayında. Adama şəhidli statusu vermirdilər. Naxçıvanın bütün məhkəmə sistemi dirəşdi ki, olmaz bu, şəhidli vermək olmaz. Mən bu barədə əvvəldə danışmışam deyə, vaxtı almaq istəmirəm. Yenə də mən
2 ilə qədər mübarizə apardım. Axırda Ali Məhkəmənin qərarı ilə məcbur qaldılar ona status versinlər, şəhid statusu. Amma məhkəmənin qərarı yenə də yerinə yetirilmirdi. Yenə də həmin qərarla bağlı mən Vasit Talıbova dolayısıyla xəbər göndərəndə ki, flankəsin haqqında qərar var, qərar icra olunmur. Qərar dəxil icra olunmur. Üçüncüsü, Vasit Talıbov əsasən vətənlər bütün məmurlarla eyni qanunsuzluq eləyir. Rüşvət, korrupsiya, öz başdanlıq, işgəncə, dövmək, hamını onu eləyir. Amma Vasit Talıbov əsasən vətənlər. Naxçıvandan olan şəhid deməli 2016-cı ildə şəhid oldu uşaqlar. Bir də mənim qardaşımın oğlu Rasim Məmmədov mayor. Onda iki şəhid getmişdi deyəsən. Naxçıvan 2-3. Bir ay keçməmiş, qanunda nəzərdə tutulan qaydada dərhal ev bütün şəhidlərə. İçirin bütün ləvazımatı ilə. Deməli, eyni cinayəti törədiriz. Vasit Talıbov bütün icra başları ilə İləməliyevdən az olaraq. Amma gedin baxın, siz Naxçıvanda aparırlar abadlıq işlərinə, gedin baxın Lənkərana. Söhbət dövzəlçisindən getmir. Naxçıvanda baş verən hadisələrin səbəbi nədirsə, o barada sabah inşallah davam edəcəyik. Hələlik isə gecəniz xeyrə qalsın. Özünüzdən müğayət olun. Sabah saat 21:00-da görüşmək ümidi də. Sağ olun.